Salam şahlar. Bu gün sizinlə ümumi sınaq imtahanının 6-dan məntiq suallarının izahına baxacağıq. 46-cı sualımızda demək belə bir şey verilibdi. 3 dənə tələbə Fəridə, Sevda, Günay 3 fəndən məntiq, informatika və xarizilərdən test keçdirirlər. Müəllim onlara yaxınlaşır və onların yanında əyləşən Ayşəyə soruşur ki, kim hansı fəndən test keçdirir və Ayşə cavablar verir. Deyir ki, Günay məntiq işdir. Gəlin qeydlərimizə aparaq. Günay məntiq işdir. Fəridə məntiq işləmir. Fəridə deməli məntiq işləmir və sevda xarici dil işləmir. Sevda da xarici dil işləmir. İndi bizə deyir ki, sonda məlum olur ki, 10 səsləndirilmiş fikirlərdən yalnız biri doğrudur. Demə indi uşaqlar, bu tip sualları necə işləyəcəyik? Bu fikirlərdən yalnız biri doğrudur, düzdürmü? Bir dəfə biz bunu doğru götürəcəyik, bu birləri yalan. Sonra ortadakını, baxın, bu fikri doğru götürəcəyik, kənarları yalan və s. bu formada davam eləyəcəyik. Deməli, əgər biz birinci fikri doğru götürsək, yəni bu deyir ki, gunay məntiq işdir və bunu doğru qəbul edirik. Gunay yaxşı, məntiq işləsin. Deyir ki, Fəridə məntiq işləmir. Fikir verin uşaqlar. Belə bir fikir səsləndiribdi və bu yalandır. Deməli Fəridə məntiq işləmir deyir, amma yalandır. Demək ki, Fəridə də məntiq işləyir. Baxın, Günay da məntiq işləmiş oldu. Bunu bayaq tapdıq və deyir ki, Fəridə məntiq işləmir, amma yalandır. Deməli, Fəridə də məntiq işləyir. Baxın, iki adama eyni fən düşdü. Belə olmacaq axı. Bizə deyirdi, hərə bir fəndən işləyir. Ona görə uşaqlar, bu fikir düz gəlmir. İndi biz nə edəcəyik? Bu fikri düz götürəcəyik bu səfər. Yəni Fəridə məntiq işləmir fikrini düz götürürük, o billəri yalan götürəcəyik. İndi əgər Fəridə məntiq işlənmirsə, yaxşı, bu fikir dursun burada. Deyir ki, Sevda xarici dil işləmir, amma biz bunu yalan qəbul edirik axı. Deməli, Sevda işləyir, xarici dil. Və Fəridə məntiq işləmir. Biz bunu düz götürdük. Onda xarici dildə artıq istifadə olunub axı. Fəridə qalır informatika və günahə e, isə e, görə hansı qalır? E, deməli, qalır məntiq. Axı informatika nə xarici dil istətmişik? günaya qalır məntiq. Baxın, fikir verin. Ayşən demişdi ki, günah məntiq işdir və biz bu fikri yalan qəbul etmişdik. Amma yalan çıxmadı axı, doğru çıxdı. Görürsüz, həqiqətən məntiq qaldı buna. Bu fikirdə də ziddiyyət yaranır. İndi bu səfər nə edəcəyik biz? Sonuncu fikri düzgün qəbul eləyəcək, bu birləri yalan. İndi gəlin bunu yoxlayaq. Bizə deyir ki, sonuncu fikirdə deyir ki, Ə, sevdə xarici dil işləmir, yaxşı, işləməsin. Amma o bir fikirləri yalan qəbul edir. Məsələn, deyir ki, ə, Fəridə məntiq işləmir, amma biz bunu yalançı ötürmüşük axı. Demək ki, Fəridə ilə məntiq işdir. Sevdə deyirdi ki, xarici dil işləmir və düz qəbul elədik. Deməli, onda informatika qalır, çünki məntiqi də istifadə elədik biz. Və günayə isə qalır xarici dil. Günay üçün deyirdi ki, günayın məntiqi işdir və biz bu fikri görsüz yalan qəbul eləmişdik. Həqiqətən yalan çıxdı. Baxın, xarizedil qaldı buna. Bax, bu artıq düz gəlir uşaqlar. Günay xarizedil, Fəridə məntiq və Sevda isə informatika. Bax belə. Sonra baxaq 47-ci sualımıza. Bu nisbətən çətin bir qeyri-aşkar operator sualıdır. Deməli uşaqlar, burada nə baş verir? Fikir verin, burada bir R operatoru var, həmçinin bir dənə də bu evro işarəsi var. Hərəsi ayrı-ayrı iş görür. Məsələn, R operatoru nə eləyir? Baxın, 6 ilə 10-dan alıbdı 24, 12 ilə 15-dən isə alıbdı 27. Uşaqlar, nə baş verəcək? Burada hətta əlavə bir detal da var. Məsələn, burada 6 ilə 10-un hər ikisi cüt ədəddir. Bu da cütdür, bu da cütdür. Nə eləyibdi? Bunları toplayıb, yəni 6-nın üstünə 10 gəlibdi, elibdi 16. 16-dan da 24-ü almağın hansı üsulları var? Üzərinə 8 gələ bilərik 16-nın yarısını. Və yaxud 16-nı nə edə bilərik? 1.5-ə vura da bilərik. Demək uşaqlar, hər ikisi cüt olanda toplayır və 1.5-ə vurur və yaxud yarısını üzərinə gəlir. Sonra e, ikinci sətirə baxın. 12 və 15. Biri cütdü, biri tək. Onda nə edibdi? Sadəcə toplayıbdi. 12-nə 15-i eləyib 27-dir. İndi baxaq evro işarəsinə. Burada nə baş verir? Evro işarəsində də yenə cüt və tək əfikir veririk. Məsələn, baxın burada biri tək, biri cütdür. Toplayıbdı. Evro işarəsində yenə biri tək, biri cüt olanda toplayır, sadəcə cəmini yazır. Amma burada baxın hər ikisi cütdür. Toplayıb 2-yə vurub uşaqlar. Bax belə. İndi nə edəcəyik? 1, 4. Bunların da yanında R er işarəsi var. 1-n 4-dən görəsən 1, 1 təkdir, 4 isə cütdür. Biri tək, biri cüt olanda baxın, er, sadəcə toplayırdı. İndi 1-n 4-ü toplayacaqsınız, eləyəcək 5 evro işarəsi və 4. Yazıram bura 4. İndi baxın, evro işarəsi nə edirdi? 5 təkdir, 4 cütdür. Yenə təklə cüt olanda baxın, burada birini təkbir üz otanda sadəcə toplanmışdır. Sadəcə toplayacaqsınız 5 ilə 4-ün cəmi olacaq 9. Cavabımız A variantı. 48-ci sualımız çox maraqlı bir sualdır. Deyir ki, 18 usta 9 kvadrat metr divarın mozaikasını 3 günə çəkirsə. Nə edəcəyik uşaqlar? Burada belə bir sistem quracağıq. Məsələn, bunun üçün bizim tənasüb məsələlərində belə bir yazımız var idi. Əvvəlcə biz bunu subyekt sonra obyekt, sonra isə zaman arıcılığı ilə düzürdük verilənləri, subyekt, obyekt və zaman. Ondan sonra gəlin düzə sonra nə edəcəyimizi deyəcəm. Demə, subyektimiz 18 ustadır. Bunlar 9 kvadrat metr deməli, yəni obyektimiz daha doğrusu işimiz 9 kvadrat metr mozaikadır və zaman isə 3 gündür. İndi bizə deyir 21 usta 7 kvadrat metr divarın mozaikasını neçə günə çəkər? Subyektimiz var 21-dir. E, ob'yekt, yəni iş 7 kvadratmetrdir. Bizdən zamanı soruşur, T ilə işarə eləyək. İndi nə edəcəyik uşaqlar? Bucbur bunları düzəndən sonra subyekt, obyekt və zaman arzılığı ilə düzəndən sonra e, bunları biz e, baxın bu ziqzak formasında bax belə vuracağıq. Yəni 18 ciz, vurax 7 vurax 3 bərabərdir 21 vur 9 vur t. 21 vur 9 vur t. Ondan sonra da ixtisarlarımızı aparırıq. 7 ilə 3 21 eləyəcək. 21-lə gedir. 18-lə də 9 ixtisar gedir. Burda qalır 2. Yəni t bərabər olur 2-yə. Və salam cavabımız olur C variantı. İndi isə baxaq 49 və 51-ci suallara uşaqlar. Bu verilən mətnə uyğun həll eləyəcəyik. Demə, burada müəyyən şeylər verir bizə. Məsələn, bu şəxslərin, görürsüz, burada qeyd eləmişəm cədvəldə, hansı şəhərlərdə dərs dediyi, məktəblərin nömrəsi, yaşları, fənləri və tutduqları yerlər. İndi şərtlərimizə baxaq. Məsələn, burada deyir ki, tutduğu yerlə yaşının cəmi 35 olan Elvin fizikanı, fiziki tərbiyəni tədris edir. Deməli, Elvinin tutduğu yerinə yaşı cəmi 35dirsə, yuxarı baxırıq ki, burada ya 27 ilə 8 olacaq uşaqlar, ya 26 ilə 9. Yazıram 27 8 və yaxud 26 9. Soru bizə deyir ki, yəni birazdan bunu tam dəqiq məyənləşdirəcəyik. Ağdam rayonunda işləyən zəka tez gedirik zəkaya yazırıq Ağdam. Aha. Bu deyir, yaşca tarixi tədris edən müəllimdən kiçikdir. Hə, Şabranda texnologiyanı tədris edən müəllimdən böyükdür. Bu qeydimizi apara bilərik aşağıdan zəka, deməli Bu Ağdam rayonunda işləyən zəkidir. Tarixi tədris edən müəllimdən kiçikdir. Deməli bu kiçikdir. Hər hansı bir müəllimlə və o tarixi tədris edir. Tarixi və Şabranda texnologiyanı tədris edən müəllimdən böyükdür. Deməli Şabranda texnologiyanı tədris edən müəllimdən isə böyükdür. Dursun şərt yenə bizə lazım olacaq. Sonra burada deyir ki, başda 256 nömrəli məktəbdə işləyən müəllim 185 nömrəli məktəbdə ədəbiyyatı tədris edən müəllimdən kiçikdir. Yaşca ən kiçik olmayan 19 nömrəli məktəbin. Bu şərt də bizə lazım olacaq. Sonra deyir Aydın və 5-ci yer tutan müəllim texnologiyanı tədris etmir. Yəni bir-iki Aydın və 5-ci yer tutan müəllim texnologiyanı tədris etmir. Sonra bizə deyir 25 və 27 yaşlı olan təd tədris etdiyi fənnlərin adı eyni hərflə başlayan müəllimlərdən birinin adı Rüstəm dir. Burda tədris olunan fənlərdən məsələn adı e eyni hərflə başlayan biri e fizika ilə fiziki tərbiyədir uşaqlar. Biri isə e tarixlə texnologiyadır. Deyir bu müəllimlərdən birinin adı Rüstəmdir, digəri isə ə Qəsar rayonunda 35 nömrəli məktəbdə işləyir. Sözü deyir, rəhim və zəkanın tutduğu yerlərin cəmrə bərabərlə yeri tutan, yaşı cüt həddəflə ifadə olunan müəllim Göyçayda 4 nömrəli məktəbdə tarix fənni tədris edir. İndi fikir verin uşaqlar. Bax, rəhimlə zəkanın tutduğu yerlərin cəminə bərabərdir. Bax, burada yerlərə baxın. 4 5 6 7 8 9. Biri digər ikisinin cəminə bərabərlə olan yalnız 9-dur. Deməli bu Göyçay rayonunda işləyən müəllim 9 nömrəli yer 9-cu yeri tutubdur. Rəhimlə Zəkirə isə qalır 4 və 5-ci yerlər. Deməli Rəhimlə Zəkirə və yaxud burada qarşılarında qeyd eləyir. Rəhimlə Zəkirə 4 və ya 5 yaza bilərik. 4 və 5 və eyni qaydada Zəkirəyə də 4 və ya 5 yazıram. Bu belə. İndi bizə deyir ki Yəni adları r hərfi ilə başlayan müəllimlərdən ikisinin şahmacıra tutduğu yerlərinin cəmi 15-dir. Burada cəmi 15 verən ya 9 ilə 6-dır ya 8 ilə 7-dir. İndi və adı r hərfi ilə başlayan biz dedik axı 9 6 ya da 8 7. Axı Rəhim ya 4 ya 5-dir. Yəni Rəhim bura aid deyil. Onda adı r hərfi ilə başlayan iki nəfər Söhbət Rüstəm ilə Rəsuldan gedir. Deməli Rüstəm ilə Rəsulun Rüstəm və Rəsulun tutduqları yerlərin cəmi 15-ə bərabərdir. Yenə yəni, də deyirəm ya 9 6 olacaq ya da ki 8 7. Burada biz bayaqçı Lapenin şərtimizdə deyildi Elvin fiziki tərbiyəni tədris edir. Burada Elvinin qarşısına fiziki tərbiyənə də qeyd eləyək. Fən olaraq fiziki tərbiyə biz uşaqlar dedirdim fənnlərin adı eyni olan dedik bu tarix və yaxud tarix texnologiya və yaxud fizika və fiziki tərbiyədir. Tarix texnologiya olmayacaq nəyə görə? Baxın burada deyir ki, yaşı cüt ədəd olan və göyç arəndə dərslərin tarix fənnini tədris edir. Tarixin yaşı cütdür uşaqlar. Amma bu deyir ki, adı eyni hərflər olan, yəni eyni hərflə başlayan fənlər 25 və 27 yaşı var. Bunun heç biri cüt deyil axı. Deməli ki, bu 25, 27 yaş olan o eyni hərflə başlayan fənlər tarix, texnologiya yox, fizika və fiziki tərbiyə olacaq. 25 və 27 yaş fizika və fiziki tərbiyə. Və Elvin fiziki tərbiyədir. Deyir bu 25-27 yaşlı olanlardan birini adı də deyil Rüstəm də. Baxın burada şərtimiz var. Deməli Elvin üçün bizim 2 ehtimalımız var idi. Ya 27 8 ya 26 9. 26 9 olmaz. Bu sıradan çıxır. 27 və 8 olacaq. Çünki təşəddü də axı yaxşı ya 25 ya 27dir. Burdan 26 9 ehtimalını silirik və burdan biz Elvinin qarşısına yaş olaraq 27 yazacağıq. və tutduğu yer olaraq da 8 yazacağıq. Bunda digər adam Rüstəm isə qalır ə, 25 yaş, Rüstəmə yazırıq 25. Həmsə deyildi ki, bu şəxslərdən birinin adı Rüstəm idi, digəri Qusar rayonunda 35 nömrəli məktəbdə işləyir. Deməli onda Elvin də əgər Rüstəm yox, Obritaydirsə, Elvin onda Qusar rayonunda Ə, rayon olaraq Elminəz azac yaxı Quşar və 35 nömrəli məktəbdə deyir tədris aparır. Bunu da yazdıq. Eee, sonra adları r hərfi ilə başlayanların cəmi 15 idi, düzdürmü? Biz 8 artıq istifadə etdik demişdi axı, ya 8 7 ya 9 6 idi. 8-i istifadə etmişiksə, bunlara qalır 9 və 6. Yəni Rüstəmlə Rəsulə qalır 9 və 6. Onda baxın bu sütunda, yəni tutduğu yerlərdə bir dənə 7 qalır aydına. Aydına qalır 7. E, bu birlər isə 9 və 6-dır. E, məsələn, burada bizə nə deyirdi? Deyirdi göyçayda e, tədris edən deyirdi ki, e, o biri ikisinin cəminə bərabərdaxil rəhimlə zəkanı, yəni 9 göyçaydakıdır. Həmçinin də yaşı cüt ədəddir. Baxın, biz bu iki yerdən 9-u yuxarı yazan Marokon yaşı 25-dir, tək ədəddir. Onda nə edəcəyik? E, 9-u biz e, yazırıq yox 1-ciyə yox bax bu 2-ciyisə yazacağıq. Ha, hə, 9-u bura yaza bilməyəcəyik çünki bunun yaşı tək ədəddir. 9-u yazıram bura, yuxarı 6 yazıram. Bax belə. E, bunları da yazdıq. Çünki yaşı deyir cütdür. Biz 25-in qabağına 9 yaza bilməzdik. E, həmçinin bunlar axı e, yəni Belədim. 25 və 27 yaş olanlar eyni fənlər idi. Biz dedik eyni fənlər e, fizika və fiziki tərbiyə götürdük. Tarixlə texnologiya götürmədik. Fizika və fiziki tərbiyəcə fiziki tərbiyəni e, yazdık 27 yaş olana, 25 yaş olana da fizika yazacağıq. Bax belə. Bundan başqa biz dedik axı Göyçay 9-cu yer idi. Gətirib baxın bu 9-cu yerin qabağına həmin nəticəni yazırıq. Deməli Göyçay şəhərində Göycə rayonunda sonra 9-cu yeri tutubdur. 4 nömrəli məktəbdə tədris aparır. Məktəbə yazaq 4. Yaşı da cüt həddətə bir neçə cüt həddət var deyə hələ ki dəymirəm. Fән olaraq isə deyir tarix fənli tədris edir. Ona görə fәнnə yazırıq tarix. Bir də lap yuxarıda var idi Şabran və texnologiya. Yadınızdadır mı Şabran da texnologiyanı tədris edən. Biz görə Şabranı və texnologiyanı hər ikisini eyni vaxtda yaza biləcəyimiz hara var? Baxın uşaqlar. Burada məsələn yaza bilmərik çünki bu fizika fəni yazmışıq. Bura yazmaq olar boş yerdir Şabran və texnologiya yazmağa. Bir də Aidının qabağında boş yer var. Amma burada deyildi ki bizə Aidın və 5-ci il tutan texnologiyanı tədris etmir. Onda məcburən deməli Şabran və texnologiya Səbətə bax, bura gedəcək məcburən, bax belə. Ondan sonra bizə deyirdi ki, e, bayaq bir də bir şey deyirdi. Deyirdi, e, aydın və 5-ci yer tutan texnologiyanı tədris etmir. Deməli biz texnologiyanın qabağını 5-ci yer yaza bilmərik. Görürsüz, 4-5 yazmışdıq, 2 ehtimalımız var idi. Onu düzəldirik, 5-ci, yəni ehtimalımız artıq 5-ci yer tutmayıbdi. 4 qalır yalnız. Bura yalnız 4 yazacağıq. Aşağı Ə baxın 4 5 yazdığımız yerə 5 yazacağıq. Burda sildikcə bura 5 yazılır. Bax belə. Və artıq suallarımıza keçə bilərik uşaqlar çünki sualları həll etməyimiz üçün yəni bir qism şərtimizin olması bizə kifayət edir. Demə, uşaqlar, 49-cu sualda deyir ki, müəllimlərin yaşının azalması ardıcılığında düzün. Deməli, azalması ardıcılıqla düzəndə, nə deməli, ən böyükdən kiçiyə gəlirib. Burada verilən indi hazırda mətnimiz görünmür. Deməli, ən böyük yaş orada 27 idi. 27, 26, 25 bu formada gəlirdi. Burada ardıcılıqla düzsək, 27 yaş görürsüz bizim tapdığımız, yəni bir qism məlumata görə Elvin'i tapmışıq 27 yaş, bir də Rüstəmi tapmışıq 25 yaş. Deməli, bizim siyahımızda birinci gələcək Elvin. Sonra hər kimsə bir şəxs, bilmirik bir X adamı gələcək. Sonra isə gəlir 25 yaşlı Rüstəm. Deməli burada qeyd edirəm Rüstəm 27 və kodları ilə yazaq. Elvinin koduna 2 veriblər. Bu X adamını bilmirik və Rüstəmin koduna da 4 veriblər. 2 sonra hər hansı bir rəqəm sonra isə 4 olan bizim yalnız D variantımızda var. Cavabımız olur D variantı. Görürsüz digərlərini tapmamıza ehtiyac yoxdur. Sonra 50-ci suala baxaq. Uyğunluğu müəyyən edin deyir. Yenə də əlimizdə olanlara, məsələn, Rəsulu tapmışıq mı biz? Baxırıq ki, Rəsul göy çaydır. Fikir verin uşaqlar. Rəsul göy çay. A-ya A uyğundur, deməli 2-yə. Sonra Elvin yazılıbdı. Elvini biz tapmışıq mı? Elvin qusar tapmışıq. Eee B-yə uyğundur. Qusar, yəni 3. Sonra C-yə də aydına da biz aydını tapmışıq mı? Yox, tapmamışıq. Eee tapmamızda ehtiyac yoxdur. A2 və B3 olan bizdə yalnız D variantında var. Bax belə uşaqlar. Sonra deyir ki, şahmatda tutduğu yerə görə müəllimlərin tədris etdiyi fənlər. Məsələn, 4, 6 və 8-ci yerlərdə tuta müəllimlərin fənləri. Məsələn, 4-cü yerə baxırıq ki, bizdə e, burada görsünüz Rəhim tutubdur. Tə, e, tədris etdiyi fən olur texnologiya. Sonra 6-cı yer. 6-cı yeri tutubdur Rüstəm tədris etdiyi fizikadır. Yazırıq fizika və 8-ci yerə isə bizdə tutubdur Elvin tədris etdiyi fən fiziki tərbiyədir fiziki tərbiyə. O da bizdə texnologiya fizika və fiziki tərbiyə E y variantında var. Bax belə uşaqlar. İndi isə gəlin 52-ci sualımıza baxaq uşaqlar. Burda nə baş verir? Baxın, bu iki şəkil birləşir, onların üzərindəki şəkli verir. Həmçinin bu iki şəkil birləşir, üzərindəki şəkli verir. Eyni ilə bunlar da, yəni bu formada şəkillər birləşir, üzərindəki nəticəni verir. Gəlin baxaq görək nə baş verir. Məsələn, burada həm qırıq-qırıq, həm də düz xətlər var. Bunları biz üst-üstə qoyanda, məsələn, bu sol qollar üst-üstə düşür. Baxın, birinci qırıq-qırıq xətt olub İkinci e, düz xəttdə olanda e, cavab olaraq görürsüz 40-40 xətt veribdi. İndi sağ qoluna baxaq. İkisi də e, düz xəttdə olanda yenə 40-40 xətt veribdi. E, Aşağı hissəyə baxın. Düz xəttin üstünə 40 xətt gələndə düz xətt veribdi. E, və e, yuxarı hissəyə baxaq. 40 xəttlər birləşibdi düz xətt verir. Burda e, söhbət nədən gedir? Hər ikisi eyni şey olanda, məsələn, sağ qolda gördüyü hər ikisi düz xəttdir bizə əksini verdi, 40 40 xətt verdi. Hər ikisi 40 40 xəttdə olanda baxın, ə, bizə verdi düz xətt. Yəni ikisi eyni şey olanda əksini verir. Və fərqli şeylər olanda, məsələn, burada 40 xəttlə düz xətt bizə 40 xətt verdi. Birinci hansı gəlirsə onu verir. Sağ qola baxın, ə, sağ qol deyəndə daha doğrusu aşağı isə baxın. Düz xəttlə qırıx xətt birləşdi bizə düz xətt verir. Görürsüz, birinci hansıdsa, ikisi də fərqli olanda, birinci hansı gəlirsə, nəticədə o olur. Hamsında yoxlaya bilərik. Məsələn, istəsəz taş. Baxın, qırıx xəttlə düz xətt bizə verib qırıx xətt. Çünki birinci qırıx xətt gəlmişdi. İndi sonda nəticəmizi tapaq. Baxın, sol qol düz xətt və qırıx xəttdir. Birinci fərqlidirlər. Birinci düz xətt gəlirdisə, solu düz xətt olacaq. Sura sağ qol, qırıq xətt və düz xətt. Fərqli şeylərdə birinci hansı gəlibdi? Qırıq xətt. Ona görə sağ qol olacaq. Bax belə 40 40. Aşağısına baxaq. İkisi də düz xəttdir. Demişdi, əksini verəcək. Aşağısı olacaq qırıq xətt. Yuxarısında da qırıq xətt və düz xətt. Fərqli şeylərdə birinci qırıq xətt gəldiyi üçün yuxarı da olacaq qırıq xətt. Deməli bir dənə sol tərəf düz oldu. Qalan tərəflər olur, qırıq-qırıq xətlər. İndi baxın uşaqlar, variantlarımızda görürük ki, C variantında həqiqətən də sol tərəf düz xəttdir, yuxarısı, aşağısı və sağı qırıq xətlərdir. Sonra baxırıq 53-cü sualımıza uşaqlar. Burda nə baş verir? Baxın, burada beşbucaqlı verib, daxilində dördbucaqlı. Neyni? 5-dən 4 çıxıb çölə yazıb 1. Sonra burada altıbucaq verib, içəridə üçbucaq verib, yenə 6-dan 3 çıxıb yazıb 3. Burda isə dördbucaq içərisində də dördbucaq verib və toplayıb yazıb 8. Bunların fərqinə baxın. Bayaq içərisindəki fiqur yuxarı yapışmışdı. Ona görə çıxırdı. Amma hazırda aşağı yapışıbdı deyə toplayıbdır uşaqlar. İndi burda da baxın, e, deməli beşbucaq, içərisində dördbucaq amma aşağı yapışıbdı deyə toplayıb yazıb 9. Burda da e, daxilində 4 fiqur var. 2-si yuxarıda, 2-si aşağıda. Yuxarıdakıları çıxır, aşağıdakılar topluyur. İndi ən sonda baxın bizə veribdi e, çöldə 6 bucaq. Bundan çıxmalıyıq yuxarı yapışanları. 5 bucaqdan 0 bucaqdır. Yəni elə 5 çıxacağıq. Üstə gələcək aşağı yapışanları. 3 bucaqla 4 bucaq yapışıp aşağı. Yəni 7. Bu da toplasa 6-dan 5 çıxıb üstə də 7 gəlsəz eləyəcək 8. Cavabımız olur D variantı. 54-cü sualımız uşaqlar, arıcılıqlara aid bir sual tipidir. Baxın, artımları qeyd eləsə, bax 13-dən 22-ə alanda üstünə gəlib 9. 22-dən 26 aralığında üstə gəlib 4. 26-dən 62 aralığında üstə gəlib 36. Fikir verin, bunlar kvadrat ədədlərdir uşaqlar. Məsələn, 9 nədir? 3-ün kvadratı. Hansı 3-ün? Baxın 13-ün təklik rəqəminin. Sonra 23-ün üstünə 4 gəlib. Yenə təklik rəqəmi də əslində onluğu da 2-dir. Sadəcə biz təklikləşdiririk. Sonra 26-nın üstünə 136 gəlibdi. Nəyə görə? Çünki təklik rəqəmi, yəni son rəqəmi 6-dır. Kvadrat 36. 62-nin üstünə 4 gəlibdi təhlil rəqəminin kvadratını indi 66-nın üstünə təhlil rəqəmi 6 da axı kvadratı 36 elir. 66-nın üstü 36 gələcək. O da 102 eləyəcək uşaqlar. Cavabımız olur A variantı. Sura 55-ci sualımız şifrələrə aid bir sualdır uşaqlar. Burada e, baxın, Polad sözünün qarşılığı olan hərflər yanındakı rəqəmlərlə kodlaşdırılıb. Yəni nə deməkdir bu? Görürsüz yazılıb I4. Bu deməkdir ki, Polad sözündəki 4-cü hərfin qarşılığı I-dir. Yəni Poladda görürsüz 4-cü hərf A-dır. Qarşılığı olur I. Sonra H1 yazılıbdı. Yəni birinci hərfin, yəni elə P-nin qarşılığı H-dır vəsairdə. Bunları biz burada məsəl polad sözünü yazıb düzə də bilərik. Məsəl burdan 1-dən başlayaraq, məsəl 1 H-dir, sonra 2 görürsüz A-dır, bura A-da yaza bilərəm. 3 Ş-dır, bura Ş yaza bilərəm vəsairdə. E, vaxtımızı almasın deyə bir başa nə edirsiniz? Bax məsəl bizdən odlar sözünü istəmir. Gəlin biz bunu tapaq. Yazıram bura odlar. İndi gəlin baxaq. O hərfi görək hansı sözdə var idi? Məsələn, o hərfi Polatda var idi. 2-ci hərfi idi. 2-ci hərfi idi. Burda yanına 2 yazılan hansıdır? Görürsüz? Ə2. Deməli onun qarşılığı Ədir. Bax burdan onun altda yazacağam. Ə. Amma uşaqlar, əxı 1-ci hərfin qarşılığıdır burada Oldlar sözündə. Burada Ə1 olacaq. Yəni 1-ci hərf olduğu üçün. Sonra D hərfi var bizdə. D elə Polatda var. Sonuncu, yəni 5-ci hərfdir. Baxın bura yazılıb M5. İndi burada m yazacağam d-nin altına. Amma 5 yox, 2 yazacağam. Çünki ikinci hərfdir burada d hərfi və bu da m-da ikinci hərfin qarşılığıdır. Sonra l yazılıbdı. Baxıram ki l elə poladda da var, ilqarda da. Məsələn bu dəfə ilqara baxaq. İkinci yerdədir l. E, burada qarşılığı baxın e, yanına 2 yazılan ş 2-dir. Deməli l-nin qarşılığı ş olacaq və e, amma bu səfər bizdə axıllı 3-cüdür, kodu olacaq, yəni şifrəsi olacaq 3, ş3. Sonra A hərfi var. Bunu ilqardan da, poladdan da məyənnə elə bilərsiz. Hər ikisində 4-cü yerdədir. Baxın, burada da I4 yazılıb, burada da. Deməli burdan uşaqlar məyənnə elirik ki, A-nın qarşılığı elə I hərfi olacaq və kodu da 4 olacaq. Çünki A odlar sözündə də 4-cü yerdədir. R-nin qarşılığı isə R bizdə ilqarda var, 5-ci hərfdir. Qarşılığı görürsüz, K5 verilibdi. Elə burada da 5-ci hərfdir. Yazacağam K5. Bax belə. Ondan sonra uşaqlar, bu hərflər e, dağınık şəkildə verilib variantlarda. Məsələn, baxırıq ki, A1 olmalıdı. Baxıram variantlara. A variantında düzdür, A1-dir. C-də də A1-dir, E-də də amma D variantında A5 yazılıb, B variantında A3 yazılıb. Bunlar getdilər. Sonra M2 var bizdə. Baxıram variantlara. E, məsələn, burada E variantında M3 yazılıbdı. Bu da getdi. Qaldı A ilə C. Baxın, hər ikisində M2 yazılıbdı. Sonra yazmışıq biz burada Ş3. Baxıram ki, Ş D variantında 4 yazılıbdı. Getdi, qalır cavabımız A variantı, Ş3. Bax belə. Sonra 56-cı sualımız analogiya naqramatik bir sualdı. Bu sırf analogiya sualdı. Deyir ki, xəstə xəstəxanaya. Yəni demək istirir ki, xəstə xəstəxanada müalicə olunur. Yəni belə deyim, bu vərdişindən, bu pis vərdişlərdən daha pis vərdiş deməyə xəstəliyindən qurtulur. Oğru isə harda mualicə olunur? Yəni harda qurtulur? E, həbsxanada. Cavabımız olacaq e, B variantı. Sonra 57-ci sualımız qeyri-aşkar operatorlara aid bir sual tipidir. Burada e, iki rəqəmli ədədlər verilibdir bizə və e, məsəl belə bir qeyd edim, ədədləri budur. AB tutaq ki, müsbət işarəsi, CD. Bu da nə necədir uşaqlar? E, A üstü B + C üstü D biri bir şey olacaq. Yəni onluqların qüvvətinə təhlilərlə qoyuruq. Məsələn, baxın burada 1^2 + 3^2. Bax, belə bir şey olacaq. Yəni 1-nı 9-u toplayıb 10 alacaqsınız. Həmçinin ikinci sırada deyini qaydada. Baxın 4^2 16 eləyəcək, 1^4 də 1 eləyəcək, toplayırıq 17. İndi ən sonda e, olacaq 2^2, yəni 4 + 2^4. 16-nı da 4-ü toplayacaq, 20 eləyəcək cavabımız E variantı. Sura 58-ci sualımıza baxaq uşaqlar. Şəkillərə aid bir sualdır. Bu da nə baş verir? Baxın, burada ıı, ümumi fiqurumuz, baxın üçbucağımız əvvəl baxırdı bu küncə. Və sonra yüksəliriz artıq bu tərəfə baxır. Deməli biz nə etmişik? Bunu 45 dərəcə sağ əqrəbinin hərəkətinin əks istiqamətində fırlamışıq. İndi biz təzə şəklimizi də 45 dərəcə belə sağ əqrəbinin əksinə fırlasaq görürsüz yenə ucuğu istiqamətdə baxır. Ucu tam sağa baxacaq tam sağa və kvadrat da bunun ucunda, dairə isə artıq e, yuxarıda olur. Bəs görək içəridə nə baş verir uşaqlar? E, məsələn, baxın bizə bayaq verdiyi fiqurda içəridəki üçbucaq sağa baxırdı, xətlər də şaquli istiqamətdə idi. Artıq üçbucağımızın ucu, yəni təpə nöqtəsi aşağı baxır. Deməli nə baş verdi? İçəridəki fiqur isə 90 dərəcə elə saat əqrəbinin hərəkəti istiqamətində fırlayır. Böyük fiquru saatın əksinə 45 dərəcə fırlayırıq. Bax bura yazıram 45 dərəcə. Amma içəridəki fiquru saat əqrəbinin hərəkət istiqamətində 90 dərəcə. Nə baş verəcək? Bunun içərisindəki fiquru 90 dərəcə elə bu istiqamətdə saat əqrəbinin hərəkət istiqamətində fırlasaq ə, həmin üçbucağımız deməli bax belə ayağ üstə qalxacaq və içərisindəki xətlərə baxın, bunun aşağısındakı bu üfüqi xətlər olacaq şaquli. İndi şəklimizi mən daha böyük çəkim ki tam aydın görünsün. Bax bu belə kvadrat ucunda e, yuxarısında deməli e, dairə. İçərisindəki üçbucağımız ayağ üstə qalxır və bunu ortadan bölürəm. Görürsüz bu aşağı hissədəki üfüqlər olacaqlar, bax belə şaquli yuxarıdan aşağı və bu şaquli xətliklər isə olacaqlar bax belə üfüqi. İndi isə variantlarımıza baxaq. E, belə bir şəklimiz bizim A variantında var uşaqlar. Sura 59-cu sualımız yenə e, maraqlı qeyrəşar operatorlara aid bir sualdır. Burda nə baş verir uşaqlar? Burda əslində özümüz məyən eləməliyik ki, e, nə edəcəyik biz? X filan verilibdi bizə, çöldə ədəd verilibdi. Nə edirik? 2-ni baxın bu çöldə verilmiş ədədi gətirib içəridə x-in yerinə qoyuruq. Məsələn, nə yazırıq? 5x - 3, yəni 5 * 2 - 3. Belə bir şey olacaq uşaqlar görürsüz 13-3 çıxsaq çöldəki 7 qalır. Eyni zamanda bu 3-ü də burada yenə mötərizənin içində x-in yerinə qoyuruq. 3 dəfə 2 = 6, üstə 1 gəlsə 7. Sonda burada da yenə və ən sonunda 10-u gətirib burada içəridə yerinə qoysaq, yəni 13 - x/2, yəni 10/2. 10-u 2-yə bölsək 5 eləyir. 13-dən də 5 çıxsaq qalacaq 8. 60-cı sualımız da çox maraqlı bir sualdır uşaqlar. Burda nə baş verir? Baxın, məsələn, burada yazılıb smaylik üzərində bir üçbucaq verir və üçbucağın görürsüz, təpə nöqtəsi aşağı baxır. Bax belə. Nə baş verir? Smaylik görürsüz bu xara gəlibdi. Bir addım yuxarı, bir addım sağa. Gördünüz, gəlib bura. Və ya hələ deyə bilərdi, diaqonal istiqamətində irəliləyibdi. Həmçinin baxın, dördbucaqımız da yenə 2 addım artıq, 2 üçbucaq var. 2 addım gedəcək. Biz bunu 2 addım yuxarı aparsaq və 2 addım sağa aparsaq Burda çünki yalnız bir addım gələ biləcək. Yol qutarır deyə, bir addım da getsə fırlanır gəlir bu tərəfə. Elə bura bitir, başlayır burdan. Görürsüz həmin yerə gəlibdi. Deməli neçə dənə üçbucaq varsa, o qədər hərəkət eləyir yuxarı və e, belə deyim sağa. E, Baxaq indi ikinci sıraya. Burda artıq balaca üçbucaqların fikir verin ağızları yuxarı istiqamətdədir. Təpə nöqtələri, daha doğrusu Burda nə baş verir? Burda e, təpə nöqtəsi yuxarı olanda sola və aşağı, deməli üçbucağın ağzı, baxın, təpə nöqtəsi aşağı olanda hərəkət necə olur? E, yuxarı və sağa. Neçə dənə üçbucaq varsa o qədər. Amma üçbucağın ağzı, yəni təpə nöqtəsi yuxarı olanda uşaqlar, aşağı və e, sola doğru hərəkət eləyir. Neçə dənə üçbucaq varsa o qədər. İndi baxın uşaqlar, ulduz görürsüz? Aşağı və sola. Artıq yol qutarı baxı, fırlanır gəlir bu uza görsüz, bu tərəfə düşübdü. Solda yol, yol qurtardı, sağdan başlayır. Həmçinin bu üçbucağımıza baxın. 2 addım gedəcək bu. 2 addım sağa, daha doğrusu 2 addım aşağı, 1 2 və 2 addım da sola, 1 2. Görürsüz, gəlibdi bura. Və salam. İndi onu tətbiq eləyəcəyik biz, ən sonda bizdən tələb olunan bu şəkildə. Baxın, burada Ə, e, dairənin yanında bir dənə üçbucaq verilibdi və ağzı yuxarıdır. Nə edəcək? Sola və aşağı, yəni sola və aşağı gələcək bura. Dairə düşür. Bu hissəyə, ə, e, bəs gəlin görək romp. Romp iki addım hərəkət eləyəcək e, və romp necə hərəkət eləyəcək uşaqlar? Üçbucaqların ağzı görürsüz, aşağıdır. Bu sağa və e, yuxarı formada hərəkət eləyəcək. İki addım deməli e, sağa getsə 1 və 2 yol qutarır deyə gəlir, düşür bura və iki addım da yuxarı hərəkət eləsə, deməli yol yoxdur axı. Yuxarı gedəsə olsa bir addım getsə bura düşür və bir addım da gedir elə düşür bura, dairənin olduğu yerə. Deməli uşaqlar burada üçbucaqların təpə nöqtələrinin yuxarı və aşağı baxmasında fərq var. Dədim kimi yuxarı baxanda sağa və daha doğrusu aşağı və sola, amma üçbucağın təpə nöqtəsi aşağı baxanda yuxarı və sağa həmin neçə üçbucaq varsa o qədər hərəkət eləyir. 61-ci sualımız uşaqlar, şifrəqramalara aid bir sual tipidir, bölmə əməliyyatıdır. Deməli bölmə əməliyyatını necə icra edirik biz? Əvvəlcə bu 3 dənəni ayırırıq burdan, bölürük bu 3 rəqəmli ədədə. Görürsüz bura n düşübdü? Sonra n-i vurmuşuq bu ədədə, alınıbdı 7mn. Baxın burdan bu tərəfə. Hələlik ancaq bu 3-dənəyə baxırıq, soldakı 3-dənəyə Sonra nə baş veribdi? Çıxandan sonra bədəd qalıb, sonra 5i düşürmüşük aşağı, alınıb belə bir 4 rəqəmlə də. Sonra bölmüşük bura. Yenə n dəfə düşübdü, vurmuşuq 7m və s. İndi gəlin görək biz neyə yazırıq uşaqlar. Çıxma hissəsinə baxaq. Məsələn, burada n-dən n çıxıb l yazıb, m-dən m çıxıb yenə l yazıb, 0 olacaq bu. Yəni biz n-dən n çıxıb 0 yazacağıq altdə, l olur 0. m-dən m çıxır, yenə 0 olacaq və m-dən 7 çıxır. Görürsüz aşağı yazılıb 1. Deməli m də 8-dir ki, 8-dən 7 çıxıb 1 yazmışı. Həmçinin bu m də olacaq 8. Bax bu belə bir də lap aşağıdakı m olur 8. Aha, indi uşaqlar, gəlin görək sonra nəyə baxa bilərik. Çıxma əməliyyatına baxsaq uşaqlar bu aşağıdakını. Məsələn burada görürsüz 0-dan 8 çıxır. 100% bilirik ki, bu 10-dan 1-ni verəcək bu sıfıra köməyə. Yəni 9 qalacaq burada. 10 yox, 9 qalacaq və 9-dan aşağısındakı 7-ni çıxanda qalır 2. Yəni K2 uşaqlar. Və biz rahatlıqla ə, bu ədədi müəyyən edə bilərik. 1005-dən çıxsaq 222 bizə verər deməli 5-dən 2 çıxsaq 3, 10-dan 2 8, 9-dan 2 7. 5783. Demək ki N də 3 imiş. Buradan da yazıram n-lərə 3 və yaxud başqa necə tapa bilərdik. K 2 idisə bu elə 261. Biz 700 e, yəni 261-i nəyə vursaq 700 neçə ala bilərik? Yalnız 3-ə vursaq o divarda bir şey alınır. Burdan da n-in 3 olduğunu müəyyən eləyə bilərdik. Bax belə bu formada uşaqlar hər birini tapırıq. Bizdən də m-n-is deyir. 8-dən də 3 çıxsaq qalacaq 5. 62-ci sualımız yenə arıcılıqla aiddir bir sualdır uşaqlar. Yenə artımları yazsaq 18-dən 35 aralığında üstə gəlmişik 17. 35-dən 54 aralığında üstə gəlmişik 19. 54-dən 77 aralığında üstə gəlmişik 23. 77-dən 106 aralığında üstə gəlmişik 29. Baxın uşaqlar, bu ədədlər sizə nə sədirmi? 17, 19, 23, 29. Bunlar sadə ədədlərdir. Yəni biz Bizə burada verilən ədədlərin üzərində sadə ədəd dərəcə gedirik hər dəfə növbətə də də alanda. Məsələn 16-nın üstünə 137 almaq üçün nə çıxmışı? 31. Növbətə sadə ədəd budur. 31-dən sonra isə gələn sadə ədəd 37 olacaq və 137-ni ilə 37-ni toplasaq eləyəcəy 174. 63-cü sualımız qeyri-aşkar cədvellərə aid bir sual tipidir. Burda nə baş verir uşaqlar? Baxın, 2 də nə balaca ədəd veribdi bizə və onların yanında böyük ədədlər ə e, nə edirik? 6-nı kvadratı yüksəldirik, eləyir 36. Üstünə də bu 3 gəlirsiz, 39. Və sonra nə edirik? 3-ü e, kvadratı yüksəldirik, eləyir 9. Üstünə də 6 gələndə eləyir 15. Görsün uşaqlar, 1-in kvadratının üstünə 1 gələndə 1 ədəd alınır. E, Digərinin yenə kvadratının üstünə bu 1 gələndə də digər ədəd. E, İndi ən sonda baxın 7-y ilə birdən almalıyıq da biz. Nə eləyəcəyik? 1-in kvadratının üstünə 7 gəlsəy 8 eləyibdi. 7-nin kvadratının üstünə isə 1 gəlsək eliyəcək 50. B yazıram 50. İndi A-nı da müəyyənləşdirək uşaqlar. A-nı da tapanda biz nə edirik? 2-ni kvadratə yüksəldirik. 4 üstünə də 3 gələndə A da olacaq 7. Aynən B cəmi isə olur 57. Cavabımız E variant. 64-cü sualımızda isə uşaqlar nə baş verir? Baxın bu bu şəklimizdə baxın bu hissə və bu hissə güclü effektilə yuxarı və aşağı açılır. Görürsüz? E, bu güccü effektinə yuxarı açılanda bu forma dolub, həmçinin bu da aşağı açılıbdı. E, Sağdakı bu hissəciklər isə baxın bunlar güccü effektilə baxın bu istiqamətdə açılıblar. Fikir verin, baxın həmin onların gücləşidir üfüqi istiqamətdə. Sonra nə baş verir uşaqlar? Məsələn, bunlar yuxarı açıldı, düzdürmü güccü effektinə. Sonra sola, baxın bu istiqamətdə güccü effekt vermişik, bu formaya çevrilib. Yəni belə deyim, yuxarı, sonra sola, indi də aşağı. Baxın, bu e, belə deyim, aşağı güccü effekti ilə fırlanacaq, baxın bu formada. E, o fırlansa, o qaydada. Baxırıq hansı variantlarımız da var. E, B və C variantlarımızda fikir verin uşaqlar. E, bunun güccü effekti ilə aşağı fırlanmış forması var. İndi biz nə edəcəyik? Bunu da güccü effekti ilə yuxarı fırlayacağıq. Çünki bu nə baş vermişdi? Baxın, aşağı, sonra belə sola fırlandı, baxın bu ə sola fırlanıb güc effekti ilə indi də yuxarı fırlanacaq. Yəni dövr eləyir sanki. Yuxarı güc effekti ilə fırlasaz, elə baxın bu forma alınacaq. Sağdakılara isə baxsaq, məsələn, baxın bu nə baş veribdi? Bu əvvəl belə sağa açıldı güc effekti ilə, sonra yuxarı açıldı, indi də sola güc effekti ilə fırlanacaq. O da baxın tam elə onun güc əksidir. Eyni ilə bu aşağıdakı da nə baş vermişdi? Belə sağa güc effektindən fırlanmışdı, sonra aşağı fırlanmışdı. İndi isə bu sola fırlanacaq güc effekti ilə həqiqətən də bu şəkil alınır. Cavabımız olur C variantı. 65-ci sualımız rebuslara aid bir sual tipidir. Burada nə baş verir uşaqlar? Baxın, bunları bir-birinə vururuq. 6 dəfə 2 eləyir 12. Baxın bura yazılıbdı. Necə yazılıbdı? Məsələn, bu ikisi bura burdadır, düzdürmü? Bunlardan 2 dənəsini ötürmüşük. Növbəti 3-cü ədəd bunların hasilidir. Məsələn, burada indi nə edirik biz? E, 2-ni 3-ü vururuq bir-birə, eləyir 6. Baxın, bunları vururuq. 2 dənə ədədi ötürürəm, görürsüz bura yazılıb 6. İndi sonda nə edəcəyik biz? 3-ü 5-i vururuq 15. Bu 2 dənə ədədi ötürürük, bura yazılacaq 15. Sual işarəmiz olur 15, cavabımız B variantı. Sonra 66-cı sualda bizə belə bir oxlar ardıcılığı verilibdi. Deyir ki, Bu cür davam edərsə 917-ci oxun istiqamətini təyin edin. Uşaqlar, baxın görək burada ümumiyyətlə dövrə harda bitir? Məsələn, baxın burada ox aşağı baxır, sağa, belə çarpaz yuxarı, çarpaz aşağı, yuxarı. E, aha, burada dövrə bitir. Təzən bax buradan belə kəsirəm. Təzən görürsüz, baxın burada verilənlərin təkrarı verilib bizə, görürsüz? Bax buradan yenə belə bölürəm. Yəni hər 5 dənədən bir təkrarlanır uşaqlar tez nə edəcəyik 917-ni bölürük 5-ə, 917-ni bölürük 5-ə. E, tam bölünür, qalıq 2 qalır. Çünki biz bilirik axı sonu 5-lə bitənlər bölünür. Burdan qalığımız 2 qalacaq. Yəni bizim cavabımız ikinci şəkil. Mə e, elə bilirik ki, burada bitir 915, bunun 5-ci şəkli olur. Təzədən bir dövrdə başlayır. Bunun birincisi olur 916, ikincisi isə olur 917. Sonra 67-ci sualımız analogiya üçün bir sual tipidir. Yazılıb santimetr, metr, kilometr. Burada art-artıq gedir uşaqlar, vahidlər. İndi elə bir variant lazımdır bizə. Məsələn, burada e, B variantı uyğun gəlir. E, Manqa daha böyük anlayış, bölükdür. Manqalar birləşib bölüklər yaradır. Əslində manqalar birləşir tağım yaradır, sonra tağımlar bölük yaradır. Amma e, sadəcə daha böyük anlayışı kimi götürə bilərik. Bölüklər isə ölüklərdən isə daha böyük anlayış olur tabur. Cavabımız olur B variantı. 68-ci sualımız da çox maraqlı bir sual tipidir, həm də riyaziyata aiddir. Deyir ki, e, yəni riyazi məntiqə aiddir, daha doğrusu. Məmməd və Nazər 84 metr məsafəni ayaqla ölçür. Məmmədin addımı 42 santimetrdir, Azərin addımı 56 santimetr. Onların ayaq izləri neçə dəfə üst-üstə düşər? Uşaqlar, ayaq izləri nə vaxt üst üst-üstə düşür? E, belə deyim, bunların əçobunda 42-nə 56-nın əçobunda. E, məsələn belə ümumiyyətlə belə bir şey deyim. Elə təsəvvür edin ki, bir nəfərin addımı 2 metrdir, birinin addımı 3 metrdir. Biri elə bir 2 addım gedir, biri 3 addım. Yəni bir addımı atanda 2 metr getmiş olur, biri 3 gedir. E, Təzədən bir də addımların atılır. Addımları. Yəni nə vaxt bunların addımları eyni yerə düşəcək? 6 metrdə. Çünki bunu 3-ə vurduqda, yəni bunun atdığı 3 addım da 6 metr ölçür, bunun atdığı 2 addım da 6 metr olur. Orda ayaq izləri üst-üstə düşür. Bax, bu ona əsaslanır. Birinin addımı 42 santimetrdir. Bu birinin addımı isə 56 santimetrdir. Görək bunların əçobu necədir? Yəni nə vaxt bunların ayaq izləri üst-üstə düşür? Siz 42-ni və 56-nı, yəni əçobunu tapmağa çalışırsınız. Bu eləyəcək 168. 42-ni 4-ə vursanız 168 eləyir, 56-nı isə 3-ə vursanız E 168 santimetrdə uşaqlar. Bunların ayaq izləri üst-üstə düşür. Və nə eynəcək? 84 metri ölçmək üçün dey neçə dəfə üstə düşəcək ölçərkən. 1 birinci 84 metri santimetrə çevirməlik. Bunlar ax santimetrinə verilir bizə. Olur 8400 santimetr. Onu da bölsəsiz 168-ə 50 düşəcək uşaqlar. 69-cu sualımız analogiyaya aid bir sual tipidir. E, fərqli variantı seçməyimizi istəyir. Burada görək nə baş verir, nədən söhbət gedir. Şirniyyatçı, tort alıcı. Yəni uşaqlar, şirniyyatçı tort hazırlayır, alıcıya təqdim edir. Müəllif kitab oxucu. Müəllif kitabı hazırlayır, oxucuya təqdim edir. Sonra müəllim mühazirə tələbə. E, müəllim hazırlanı hazırlayır tələbələrinə təqdim edir. Dərzi paltar müştərisi eyni qaydada. E, amma sürücü avtobusun, yəni sürücü avtobus hazırlamır axı uşaqlar, avtobusu idarə eləyir. E, amma digərləri hamısı e, birinci anlayışı, ikincini hazırlayır. Belə deyim, birinci subyektdir, bayaq da subyekt obyekt haqqında söhbət eləmişdi. Birinci subyektdir, ikinci obyektdir, yəni onun hazırladığı, ortaya qoyduğu bir şeydir. Üçüncü də təqdim etdiyi şəxsdir. Amma burada sürücü avtobusu hazırlamır uşaqlar. Sonra 70-ci sualda deyir ki, Sevinç aydan Ruslan könül fəml adılı tələbələr imtahan vermək üçün bir sırada əyələşiblər. Yəni belə deyim, e, belə yanaşı oturublar uşaqlar. Bizə deyir ki, məlumdur ki, Sevinç imtahanı könüldən tez Ruslandan gezcirəcək. Yəni Sevinç belə deyək, e, məsələn bu ilk giren adam olsun. Bax bu ilk olsun. Buraya yazaq ilk. Bura da yazaq son. Bilək ki, məsələn e, burdan biz e, nə eləyəcəyik? Başlamalıyıq. İndi yəni, bizə deyir ki, sevinç imtihana könüldən tez girəcək. Deməli könül sevinçdən sonra. Amma dir Ruslandan keçəcək. Sevinç Ruslandan, Ruslan da deməli sevinçdən daha əvvələ yazırıq uşaqlar, ilk girənlərdən. Sonra bizə deyir ki, famil və Ruslan yanaşı əyiləşməyibdi. Bu şərt hələ ki bizə kömək eləmir. Çünki Ruslanın yanında əyiləşməyib famil çox yerdə ola bilər. Onlar dəmirik, hələ bilmirəm, adını çəkmədiyimiz bir nəfər də var. Sonra deyir, Aydan nə Sevinç, nə Ruslan, nə də Famil ilə yanaşı əyləşməyib. Deməli uşaqlar bax, deyir ki, Aydan nə Sevinç, nə Ruslan, nə də Famil ilə yanaşı əyləşməyibdi. Deməli biz e, gedib Aydanı elə bir yerə yazmalıyıq ki, e, Aydan e, Sevinçdən də, Ruslandan da, həmçinin Famildən də uzaq düşsün. Yəni e, onu kimsə ayırsın bu şəxslərdən. E, kimlə yanaşı bəs otura bilər Aydan? Baxırıq ki, yəni 5 nəfərdən, bax 5 nəfərdilər. Aydanın çıxma şərtinin yerdə qalır 4-dür. Aydan bunların üçünlə, yəni Sevinç, Ruslan və Fəmil ilə bir yerdə otura bilməz. E, yerdə qalır Könül. Deməli Aydan Könülün yanında otura bilər və Könül bunu digərlərindən ayıracaq. Belə deyim, ortada sərhəd olacaq. Deməli gətirib biz e, Aydanı yazırıq könülün yanına və bu tərəfdə başqa heçəs olmayacaq ki, könül Aydanı ayırsın digər 3 şəxsdən. Və bir şərtimiz vardı, bayaq ötürdük onu, yəni özümüz saxlamışdıq. Dirdidiki, Famil və Ruslan yanaşı əyləşməyibdi. Deməli uşaqlar, Famili biz Ruslanın nə əvvəlinə nə də sonuna bura yaza bilmərik. Biz yazmalıyıq Famili e, baxın bura. Bura yazacağıq ki, həm Famil Aydana toxunmasın, yəni bu tərəfə yaza bilmərik. Ruslanın da yanda hər iki tərəfə yaza bilmərib, məcburam baxın bura ortaya yazırıq. Vəssalam baxın bunların oturma arzuluğunu düzdür, imtahana girmə arzuluğunu müəyyən elədik. Və baxın birinci oldu Ruslan, A variantına baxın, ikinci Sevenc, üçüncü Famil, dördüncü Könül, beşinci isə Aydan. Cavabımız olur A variantı. 71-ci sualımız uşaqlar, anaqramlara aid bir sual tipidir. Sözlərimizin deməli müəyyənləşdirsək əsasını, baxın A-da yazıbdı Mehriban. B-də sevimli, C-də dostcanlı, E-də gülərüz, amma D-də yazılıb bəd xərç. Bilirəm bu mənfi mənandadır, qalan hamısı müsbət mənandadır. 72 dil 3 zər eynində atılanda düşən xallar cəminin 18 olma ehtimalı, uşaqlar. Zərlərin bir-birinin üzləri 1-dən 6-ya qədər olur, düzdürmü? 3 dənə zər olanda ümumi olaraq belə deyim, 2 bir zər olanda ehtimalın yəni məxrəci 6 götürürük ümumi halları, sürətlə bizə lazım olan hallar. 2 zər olanda 6-nı 6-ya vursaq 36 götürəcəyik. 3-də nəzərə alındısa, 6*6*6 edirik 216. Bax, 3 zər atılır, məxrəci götürürük 216 və xallar cəmi 18 olma ehtimalı uşaqlar. Bunun cəmi bircə halı var. Yəni faydalı hallar bircə dənədir. Hər 3 zərdə 6 düşərsə 18 ala bilərik. Cəmi bir hal var. Cavabımız olur 216-da 1. 73-cü sualımızdır. Zahidin 28 yaşı var. Camran Zahiddən 7 yaş böyükdür. Deməli uşaqlar, Zahid 28 yaş Camran isə 7 7 yaş bundan böyükdür, yəni 35 yaş. İndi bizə deyir ki, Cahidin yaşı Camranın yaşının neçə faizini təşkil edir? Cahidin yaşı Camranın yaşının neçə faizini? Belə deyim inşallah, biz riyaziyyatdan bilirik, həmçinin məntiqdə də keçmişik. Cahidin yaşı Camranın yaşının deyirsə, nə edəcəyik? Cahidin yaşını, yəni 28-i böləcək Camranın yaşına, yəni 35-ə, vuracaq 100%-ə. Bax belə Bu cür hesablama aparırıq. İxtisarlarımızı aparsaq 7-yə bölsək eləyir 5d 4 və 100-ü də 5-ə bölsək 20. 20 eləyəcək. 20-ni 4-ə vursaq 80%. Faiz. Cavabımız olur A variantı. Həmçinin bundan başqa bir şey dediyim uşaqlar. Ümumiyyətlə hansı tərəfdə, əgər iki tərəfi müqayisə eləyirsə, hansı tərəfdə ün ün şəkildici varsa və yaxud dan dən şəkildici varsa siz onu yadda saxlayın 100% qəbul edəcəksiniz. Məsələn, demir burada Cahidin yaşı Kamranın yaşının neçə faizidir? Tez Kamranın yaşını 35-i götürürsüz 100% və Cahidin yaşını, yəni 28-i götürürsüz x faiz. Bax, belə də elə bilərsiz. Və yaxud desəydi ki, e, Cahidin yaşı Kamranın yaşından neçə faiz azdır. Eyni qaydada dan-dən şəklisində olanda da, e, məsələn, demir Kamranın yaşından, Kamranı 100% götürüb Cahidi x% qəbul eləyəcəksiniz. Sonra 74-cü sualımız uşaqlar, çox maraqlı bir sual tipidir. Burada nə baş verəcək bəs? Əvvəlcə bizə veribdi. Baxın burada e, rom rəqəmlərlə 1 2 3 yazıbdı. Məsələn rom rəqəminə 1 yazıb, sonra rom rəqəminə 2 yazanda görürsüz A hara gedibdi. E, məsələn bu xanaları nömrələsək, məsələn bura 1, bura 2, bura 3 yazsam, indi mən sona qədər yazım bunları. Hə, e, xanaların nömrələrini qeyd etdim. Baxın A hərfinə əvəzə bir rom rəqəmi bir 1 yazılanda birinci xanada idi. Room rəqəminin 2 yazılıanda isə görürsüz A getdi 3-cü xanaya, yəni 2 addım belə deyim irəli hərəkət elədi bu istiqamətdə. Sonra isə 2 addım yenə hərəkət eləyib Room rəqəminlə 3 yazılıanda isə gedib 5-ci yerə. Görürsüz A hərfi deməli 2 addım nə edir? Bu istiqamətdə hərəkət eləyir. Eyni ilə məsələn M hərfinə baxaq. M burada idi, gedibdi hara? Məsələn bura. 2-ci yerdən gəlib 7-ci yerə. Bu 5 vahid hərəkət eləyir. Sonra da baxın Burda da 12-ci yerdədir. Yenə 5 vahid hərəkət edir. Bax bu hərəkətlərə uyğun biz testimizi məğnəyləndirəcəyik. Məsələn baxıram ki, burda rom rəqəmi ilə bizə 3-ü veribdi. Biri istəyir uşaqlar. Hər bir hərfin xüsusiyyətinə görə tapırıq. Məsələn A hərfi bilirdik ki biz A hərfi. E, neynirdi? 1-ci e, də harda aid isə, 2-ncidə ondan 2 addım e, belə deyim sağa hərəkət eləmişdi. 3-ncidə də yenə 2 addım sürüşmüşdü sağa doğru. İndi deməli A hərfi məsələn burada baxın 11-ci yerdədəsə, deməli rom rəqəmi ilə 2-ci yazılanda 9-cu yerdəyimiş. Rom rəqəmi ilə 1 yazılanda isə 7-ci yerdəyimiş. Bax A hərfi olacaq burada. Sonra məsələn M hərfinə baxaq. Əvvəl 2-ci yerdə idi. Biz dedik ki, 2-ci yerdən getmişdi 7-ci yerə, sonra da getmişdi 12-ci yerə. 5-5 hərəkət eləyirdi. İndi baxıram ki, M burdadır. 3-cü rom rəqəmlərin 3 yazılanda 13-cü yerdədir. 5-5 hərəkət elibdi. Belə deyim, 3-dən 1-ə gəlmək üçün birbaşa 10 da çıxa bilərsiz, uşaqlar. Ə, yəni bu 13-cü yerə gəlibsə 5-5 gəlibdi də 10 çıxarsız düşər 3-cü yerə. Bax 3-cü yerdə olacaq, deməli M hərfi. Ə, sonra biz gəlin bilək 2-ni təmiz unudaq 1-nə üçü müqayisə eləyəm. Məsələn Z hərfi 4-cü yerdə idi, gəlibdi 8-ci yerə. 1-ci şəkildən 3-cü şəkildənə gələndə 4 vahid sağa doğru irəliləyibdi. 55. Baxırıq ki, burada Z burdadırsa, görürsüz burada 5-ci yerdədir. Deməli 4 vahid gəlib axı sağa doğru 1-dən 3-ə gələndə biz 4 vahid geri qaytarırıq, düşür 1-ci yerə. Bax bu qaydadır uşaqlar. Gəlin görək indi bunlara uyğun variant təyin edə bilərikmi? Məsələn Z M və 1-ci yer Z, 2-ci yer M və e, belə deyim 7-ci yer A ola bilər. Baxın uşaqlar, yalnız D variantında var. Z 1-ci yerdədir. Eyniylə bizim çəkdiyimiz bax burada şəkildə kimi Z 1-dədir, M 3-dədir. Mən desəm bayaq 2 dedim, 3-ü arada görsünüz bir boşluq var. A isə 7-ci yerdədir. Elə bir şəklimiz bizim yalnız görsünüz bax 3-cü yerlərə baxın, M-in 3-də olduğu yalnız D variantı var. Əgər bir neçə variant olsa, biz davam elərdik. Digər hərfləri də 3-cü yerdən 1-ci yerə qaytarardıq. Sora 75-in sualını uşaqlar. Aşağıdakı cədvəllərə aid maraqlı bir sualdır. Baxın, burada köçdə toplama işarəsi verilib. Yəni ki, B ilə C-nin cəmi 24-dür. Kənardan yazaq B + C = 24. Sonra bu birinci cədvəlimiz isə vurma ilə bağlıdır. Yəni A-nı B-yə vuranda 72 eləyir yazaq A * B = 72. Həmçinin burada da A-nı C-yə vurub 120 alıbdır. A * C = 120. İndi nəyə bilərlər uşaqlar? Burada məsələn AB və AC hasilləri verilib. Yuxarıda isə BC cəmi verilibdir. Gəlin biz bu anı sıradan çıxardaq. Alt-alta bir-birinə bölək. Buradan a'lar getsin. Nə qalır yerdə? B bölü C bərabərdir 72 ilə də 120-ni ixtisar aparsaq, məsələn 24-ü apara bilərik uşaqlar. Yuxarıda 3 qalacaq, aşağıda isə 5. Yəni B ilə C 5 və 3 nisbətində. Yəni 3 bölü 5 nisbətindədir. Bunları biz 3k və 5k-da götürə bilərik. Məsələn B-yə tutaq edirəm 3k desək, bax yuxarıda yerinə yazıram. 3k + 5k = 24. Yəni 8k 24-dürsə, k-ya biz 3 tapırıq. İndi bizdə nə istəyir? A vur B - C-ni istəyir. B-ni tapa bilərik. K 3-dürsə biz də B-yə 3K dedik axı. Baxın B 3-ə uyğundur. Olur B 9 yazıram. B = 9. C-ni tapa biləriksə isə 5-ə uyğun idi. 5K idi. 5 dəfə 3 15 yazıram burdan C = 15. A-nı da tapa bilərik. E, deməli A-nı B-yə vuranda, baxın burdan belə bir qrafikimiz vardı. A-nı B-yə vuranda belə bir kəsişmə. 72 elirdi. B 9dursa A də olur 8. Və salam. E, burada nə istəyir bizə? A * B - C. Baxaq. A * B ons da bizdə var. Heç yerə bunu tapmamızdıq. A * B 72-dir. 72-dən də C çıxırıq. Yəni 15 çıxırıq qalır 57. Cavabımız olur C variantı 57-dir. Sonra 76-cı sualımıza baxaq uşaqlar. Burda nə baş verir? Bəs burda görsür yazıb sev, elm, lək və sair sözlər yazıbdı. Burda hər bir sözün ikinci hərfi bax sevdə ikinci hərfi e-dir, görürsüz. Növbəti, e, hərf Növbəti sözün ilk hərfidir. Həmçinin elm sözündə ikinci hərfi görürsüz l-dir. Növbəti sözün ilk hərfi də l. Sonra lək sözündə ikinci hərfi ə-dir, görürsüz ortadakı hərf. Növbəti söz ə ilə başlayır. İndi e, mal sözündə ortadakı a hərfidir. Təze sözümüz aynan başlamaldı və təze sözümüzün ikinci hərfi də y olmalıydı çünki təze sözümüz y ilə başlayıb sonra açı söz. Deməli baxın a və y olan bizdə ayı sözü var. Deməli təze bu sual işarəsi olacaq ayı mal sözünün ikinci hərfi a hərfi ilə başladı və ayının ikinci hərfi ilə də təze söz başlayıb yem. Cavabımız olur y variantı ayı. 77-ci sualımız uşaqlar çox maraqlı bir sual tipidir. Deyir, Ürfan, Nahid, Fuad, Elzan dörd dostdur. Belə deyim, bu sualı mən ümumiyyətlə bu sınağın sualları mənim deyil. Birdən deyirsiz, öz sınağıdır, öz adına yazıbdı. Yəni sualları mən hazırlamamışam, uşaqlar. Mən sadəcə izah edirəm. E, deməli, deyir, onlardan ikisi həmişə yalan, ikisi həmişə doğru danışır. Görünür, nə deyir bizə? Deyir, Ürfan deyir ki, Fuad yalançı və s. Yəni bunların fikirləri belədir. Məsələn, sonda fikrə baxın, deyir ki, Elzan deyir ki, Əgər Ürfan, Nahid, Fuaddan hər hansı ikisi yalan danışırsa, demək mən doğru danışıram. Uşaqlar, bu fikir doğru olacaq. Bizi nəyə görə? E, yəni bu 3 nəfərdən ikisi yalan danışırsa, bizdə ümumiyyətl 4 nəfər də axı Ürfan, e, Nahid, Fuad və Elcan. Deməli, ikisi yalan danışmalı, ikisi doğru. Elcanın dediyinə baxın, deyir ki, Əgər İrfan, Nahid və Fuaddan ikisi yalan danışırsa, deməli bizə 2 dənə yalan danışan lazımdır. 2 dənə də doğru danışın. Bunlardan ikisi yalan danışacaqsa, bizim yalan danışan limitimiz dolur. Yerdə qalanlar doğru danışmalıdır. Həqiqətən Elcan doğru danışacaq onda. Fikir verdiniz? Bax bu məntiqini tutun bir dənə. Bax İrfan, Nahid və Fuaddan deyir ikisi yalan danışırsa, bizim artıq 2 dənə yalan danışan limitimiz dolur uşaqlar. Yerdə qalanlar düz danışmalıdır. Elcan məcburən düz danışacaq. adı çəkilmir axı bunların içərisində. Bax belə, onda biz burada müəyyən edirik ki, Elcan düz danışır. İndi gəlin baxaq görək digər şəxslər nə deyirdi. Məsələn, İrfan deyirdi ki, Fuad yalan danışır. Gəlin bunların dediyini qeyd eləyək. Deyirdi ki, İrfan deyirdi, Fuad yalan danışır. E, nahit deyirdi, İrfan yalan danışır. Fuad da deyirdi, Elcan yalan danışır. Baxın uşaqlar, biz axı Elcanı tapdıq ki, düz danışır. Uşaqlar, Elcan düz danışır axı. Onda e, Fuad yalan danışır. Bu halda Fuad deyil, Elzan yalan danışır. Biz də Elzanın düz danışdığını müəyyən elədik. Deməli Fuad yalan danışır. Və e, Fuadın yalan danışdığını deyən bir nəfər var idi, Ürfan. Ürfan deyirdi ki, Fuad yalan danışır. Fikrində düz çıxıbdı. Fuad həqiqətən gördüyü yalan danışmış oldu. Deməli Ürfan da düz danışır. Onda da Nahid yalan danışır. Çünki rahat deyil Ürfan yalan danışır, amma Ürfan düz danışır, axı Fuad yalançıdır. Vəselandır, onların sülhətənərsə doğru danışan dostları müəyyən edin. İrfan və Elcan. Həm. 78-ci sualımıza baxaq uşaqlar. Bizə deyir ki, 4 rəqəmli ədəd verilibdi. Həmin ədədin rəqəmləri haqqında məhz burada da rəqəmlər yazılıb və ipucları verilib burada. Məsələn deyir ki, 4289-un rəqəmlərlə 4289-dan deyir. İkisi doğrudur, lakin yerləri yanlışdır. Bilmirik 4289-dan ikisi doğrudur və yerləri də yanlışdır. Sonra 5317-də rəqəmlərin 3-ü doğrudur, 1-in yeri yanlışdır. Bu yerləri hələ saxla. E, sonra burada 9056 verir, hamsı yanlışdır. Uşaqlar, 9 0 5 6. Hamsı yanlışdır bunların. Gəlin biz bu rəqəmləri e, deməli üstünə xətt çəkək və digər hansı ədədlər də varsa, onların da üstünə xətt çəkək. Məsələn, 9 yanlışdır. Lap yuxarıda var. Üstünə xətt çəkirəm 9-un ə sura 0 0 qəsuru lap aşağıda da var, 1027-də də var. Hər kisində sıfırın üstünə xətt çəkirəm. Bura deyirdi ki, rəqəmlərin üçü doğrudur, birinin yeri yeri qalsın hələ. Üçü doğrudur. Baxın, 1027-də 4 rəqəm var idi. Sıfırın üstünə xətt çəkirik. Bu səhvdir. Qaldı deməli düzlər nələr? 1, 2 və 7. 4 dənədən uşaqlar 3-lü tapdıq. Qaldı 1 dənə rəqəmimiz. Ə bir də burada uşaqlar baxın burada. Bizim səf rəqəmlərimizdən biri də 5-dir axı. Bax burada deyirdi hamısı yanlışdır. 5 səhvdirsə mən burada 5-in üstünə xətt çəksəm deyir ki, rəqəmlərdən 3-ü doğrudur. Həqiqətən də 2 1 7-ni görürsüz. Yenə orada doğru kimi alırıq. Bir də 6 səhvdir uşaqlar. Baxın bu 9056-dan 6-nın səhv olduğunu bilirik. Gələk aşağıda da 6-nın üstünə xətt çəkək. Və bizə nə deyir? Deyir ki, yalnız bir rəqəmin həm özü həm yeri doğrudur uşaqlar. Demə 4-lən 3-dən hansısı doğrudur? Baxın, onu da lap yuxarıdan gəlib təqrləşdirəcək. Burda da deyirdi ki, rəqəmlərdən ikisi doğrudur. Məsələn biz dedik ya 4 ya 3 doğrudur, düzdürmü? Eee, bir limitimiz var cəmi. Məsələn bura gəlirəm. Burdan 210-su da tapmışıq. 2 yerdə qalır 4-dən 8. Uşaqlar, biz 8-i götürə bilmərik axı. Çünki bizim düz limitimiz ya 4 olmalıdı ya 3. 8 etməli sıradan çıxır. 8-i də silirəm. 9 10-su da səhv idi. 2 ilə 4. Burdan demək ki, düz olanlar 2 ilə 4-dür. Gətirib bu 1 2 7-nin yanına bir dənə də 4 yazıram. Deməli uşaqlar, 3 yox, 4 doğru imiş. Bizim ədədimizin rəqəmləri bunlardır. 4127. İndi mən ə, bunların yerinə bağlı şərtlər oxumuram, yerini təyinləməyə çalışmıram. Çünki bizə yuxarıda deyir ki, bu rəqəmlərin hasilini tapın. Onsuz da bizim ədədimizin rəqəmləri necə düzülür düzülsün, hasil 4127-də hasil olacaq axı. O da 56 ilə uşaqlar vuranda. 79-cu sualımız uşaqlar, dimin sual tiplərindən də yeni sual tiplərindən də çox maraqlı bir sual tipidir. Baxın, burada 5 yoldaşlı, bunlardan hansısısa deyir, bir şarjəlilə 5 yoldaşına təklif etdiyi oyun barədə. Burada müəyyən şeylər verilibdi. Baxın, bu indi bundan sonra su sual verirlər ki, deyir bu oyunu kim təklif etdi? Kənar bir şəxs. Baxın, məsələn burada deyir kənar bir şəxs sual verir. Bax bu bir barmağı ilə yuxarı göstərən deyir ki, mən təklif etməmişəm. Bu barmağı ilə sağa göstərən deyir ki, sağdakılardan biridir. Bu İsmailik heç bir cavab verməyibdir, gülmüşüb sadəcə. Bu solu göstərən dey sollaqlardan biridir. Bu özünü göst aşağıını göstərəndə deyir özüməm deyir. Bax bu cavablar verilib uşaqlar. İndi biz nə edəcəyik? Bizə deyir ki, oyunu kimlər başlasa yalan məlumat verənlərin sayı doğru məlumat verənlərin sayından az olar. İlini gəlin bir-bir baxaq uşaqlar. Bax məsələn, oyunu birinci təklif eləsə, sırf birinci oyunu təklif eləsə, gəlin fikirlərə görə yalan və doğruları təyin edək. Birinci təklif eləsə görək neçəsi düz, neçəsi ümumiyyətlə burada 400 dənə təklif var da bu smayli-ki saymayacağıq. Birinci təklif verəsə özü deyir ki, mən deyiləm, yalan danışır. Yalan. İkinci deyir ki, sağ tərəfdədir. Bu da yalan danışır. Üçüncü heç. Dördüncü deyir sol tərəfdədir. Doğru danışır. Beşinci də deyir mənəm, amma yalan danışır. Çünki bu deyil axı biz birincini qəbul etmişik. Bu halda baxın yalan doğrudan çox oldu. Bu isə bizə deyir ki, yalan məlumat verənlərin sayı doğru verənlərdən az olsun. Burda yalan danışan çox oldu. Bunu götürmürük. Məsəl 2-ci təklif eləsə oyunu. Məsəl 2-ci təklif eləsə, 1-ci deyir mən deyiləm, doğru danışır. 2-ci özü təklif edib amma sağı göstərir, yalan danışır. Özüdür, özünü göstərməli idi. 4-cü deyir sol tərəfdədir, doğru danışır. 5-ci isə deyir ki, mənəm. Görürsüz, amma yalan danışır axı. Çünki oyunu 2-ci təklif elmiş kimi qəbul elədik biz. Görürsünüz uşaqlar, burda da 2 doğru, 2 yalan oldu. Yenə də yalan məlumat verən doğrudan az olmadı. İndi gəlin biz təqəbul edək ki, oyun üçüncü təklif eliyibdi. 1-ci deyir ki, mən deyirəm, düz danışır. 2-ci deyir ki, məndən sağdadır. Bu da düz danışır. 4-cü deyir ki, məndən soldadır. Bu da düz danışır. 5-ci deyir mənəm yalan danışır. Baxın, bu halda bir yalan, 3 doğru oldu. Demək ki, Eh, bu bizim şərtimiz ödür. Yalan məlumat verənlər doğrudan azdır. Üçü götürəcəyik. İndi gəlin baxaq görək, məsələn, oyunu 4-cü təklif eləsəydi. 4-cü deyir ki, yəni 1-dən başlayaq. 1-ci deyir, mən deyirəm, bu düz danışır. 2-ci deyir, sağdadır, da düz danışır. 4-cü deyir ki, məndən soldadır, da yalan danışır. 5-ci deyir mənəm yalan danışır. 4-cüünü götürmüş yax biz. 2 doğru, 2 yalan oldu uşaqlar. Bərabər oldular. Bizə isə lazımdır yalan doğrudan az olsun. İndi gəlin 5-ci oyunu təklif edən kimi qəbul edək. 1-ci deyir mən deyiləm, doğru danışır. 2-ci deyir sağdadır, doğru danışır. 4-cü deyir soldadır, yalan danışır. 5-ci deyir mənəm və doğru danışır. Baxın bu halda da 1 yalan, 3 doğru oldu. Bu da bizə e, bu, yəni sərf eləyir bu şərtdə bizə deyir axı yalanlar doğrudan e, az olsun. Deməli oyunu 3 və ya 5 təklif edir. Cavabımız olur B variantdır. 88-ci sual, 80-ci sualımızda deyir: Aşağıdakılardan hansı yerin müasir reliefini öyrənən elmdir? Uşaqlar, bu olacaq e, e, D variantı geomorfolojiya elmi. 81-ci sualımız rebuslara aid bir sual tipidir uşaqlar. Burada nə baş verir? Baxın, e, burada ümumi olaraq e, bu künclərdə verilmiş ədədləri toplasanız hər sonu 17 eləyəcək. Burdan e, baxın 9 ilə 8 də 17, 13 ilə 4 də 17 və s. E, Burdan 7 ilə a-nı toplayın da 17 almaq üçün a olur 10, e, 10. 10-la 7 olacaq 17. İndi məsələ nədir? Bəs görək bu ortadakı ədədlər necə alınır uşaqlar? Mən burada 8 yazılıb, bura 4 yazılıb, ortaya 16. Həmçinin burada ortaya 4, burada ortaya 25. Görürsüz 16, 25, 4, 16. Bunlar sizə nə deyir? Kvadratlardır bunlar uşaqlar. 25 nədir? 5-in kvadratıdır. Bunu əhatə edib nə? 7-dən 12. 12-dən 7 çıxırsız, 5 kvadratı 25. Sonra 6-dan 4 çıxırsız, 2 kvadratı 4. Həmçinin 8-dən 4 çıxırıq, qalır 4, kvadratı 16. İndi ən sonda biz B-ni tapasaq, B-nin əhatəlib nə? 12 ilə 6. 12-dən 6 çıxırsız, qalır 6, kvadratı da olur 36. B olur 36, A-ya da 10 tapmışdıq. Toplasaq olur 46. 82-ci sualımıza baxaq uşaqlar. Çox maraqlı bir sualdır. Burada nə baş verir? Baxın, e, yenə operatorlar verilib bizə. Tutaq ki, $\text{C}$ operatoru $\text{N}$ yib $\text{M}$-in e, mənfi sonsuzluqdan $\text{N}+2$-yə qədər olan hissəsini qeyd elibdi. Amma belə deyim, baxın bunların bu böyük baxın bu mötərzələrin ağzının çölə baxmağı o deməkdir ki, yəni $\text{N}+2$ bu çoxluğa daxil deyil. Amma bunun ağzı məsələn $\text{N}+2$-yə tərəf olsaydı, deyərdik ki, hə, $\text{N}+2$ də bu çoxluğa daxildir. Bunlar şey yazdı uşaqlar. Məsələn baxırıq ki, bizdən nə tələb olunur? Yazılıbdı 6 üçbucaq. Baxın, 6 üçbucağı burada yuxarıda üçbucağa görə edirik. Bu nə olacaq? Bunun cavabı 6 üçbucağın mənfi sonsuzluqdan deməli m+2, yəni 6+2-yə qədər, yəni 8-ə qədər. Bax belə. Sonra yazılıbdı üçbucaq 12. O artıq baxın bura uyğun olacaq. Üçbucaq n-ə uyğun. Nə yazılıb? n-3 və n+3. 12-dən 3 çıxsa 9, e, 9 və belə n+3. 12-nin üstünə 3 gəlsə isə elə 15. Bax belə. Və onların arasında belə bir görünüş dördbucaq operatorı var. Burada araya dördbucaq qoyuruq. Gəlin bu nəticəsini müəyyənləşdirək, sonra digər mötərizəmizə keçək. Dördbucaq operatorı nə edirdi? Baxın bura uşaqlar. E, A birləşir b ilə. Yəni siz bu iki çoxluğu birləşdirməlisiz. Bu da elə nə olacaq uşaqlar? Mənfi sonsuzluqdan 8-ə qədər birləşəcək. Baxın bu aradə elə birləşmə işarəsi qoyuram. 9-la 15-ə. Bax belə. İndi gəlin davam eləyə keçək ikinci mötərizəmizə. Burda nə yazılıb? 6 üçbucaq. Yenə bu üçbucağımız artıq baxın buna uyğundur k-nın yanındakı üçbucağa. Nə baş verir? Baxın k bölək 3 və 3k arasındakı çoxluqdan gəlir şöbəti. Yenə bunun qeyd eləyək k bölək 3, 6-nı 3-ə bölsək 2 və 3-ə vursaq 6-nı isə 18. Baxın belə bir çoxluq alırıq. Sonra üçbucaq 10. Bu isə burada üçbucaq f-ə görə həll olunacaq. Yazılıb f - 4, yəni qeyd eləyək burdan 10-dan 4 çıxsaq 6 və müsbət sonsuzluğa qədər. Bax belə Bunları qeyd edirik uşaqlar. İndi isə baxırıq, bəs bu 6 üçbucaqla 3 üçbucaq onun arasında dairə operatorı verilibdi. Və həqiqətən dairə nə edirdi? Dairə onları kəsişdirirdi. Baxın, S kəsişir D ilə. Yəni biz bunların bax bu 2 dənə çoxluğumuz var ha. Bunları kəsişdirəcəyik və kəsişmə nə idi? Ortak elementləri götürmək. Deməli bir çoxluğumuz 2-dən 18-ədir, o biri isə 6-dan müsbət sonsuzluğa. Burda kəsişmələr, yəni hər ikisinin belə deyim, ortaq elementləri hansılar olacaq? 6-dan 18-ə qədər olan belə deyim, çoxluğumuz. Bax, bu hər ikisində var, 6-dan 18-ə qədər. Bu belə. Aha, deməli ilk mötərzələrimizin birləşməsindən biz yuxarıdakı, baxın, bunu almışdı. İkinci mötərzələrimizin kəsişməsindən isə aşağıdakı ifadəni aldıq. İndi isə gəlin görək bəs bu ifadələr arasında hansı əməliyyat var? Baxırsınız, birinci mötərizə ilə ikinci mötərizə arasında dairə qoyublar. Dairə yenə kəsişməni bildirir. Yəni uşaqlar, biz bu yuxarıdakı ilk necə deyirlər, ifadəmizlə aşağıdakı ifadəni kəsişdirəcəyik yenə. Ortak elementlərini seçəcəyik. Baxın, bu ifadələr əgər kəsişərsə, e Məsələn, biri hansıdır birinci çoxluğumuz e, mənfi sonsuzluqdan 8-ə, e, 9-dan 15-ə və o biri də 6-dan 18-ə. Burda kəsişən elementlər, yəni ortaq elementlər biri 6-dan 8-ə qədərdir. Tez qeyd edirik, amma heç biri də daxil deyil. 6-dan 8-ə və e, digər e, bu birləşir Digəri isə bir siz hardan alacaqsa uşaqlar. Bu 9-dan 15-ə deyil e, və bu da 18-ə qədərdi axı. 18, qədər 18 15-dən o tərəfəsi daxil deyil bizə. Bu 6-18 aralığında həmçinin 9 və 15-ə qədər olanlar var axı. Ona görə biz nə edirik? 9 və 15 aralığını da bura birləşdiririk. 9-dan 15-ə, 18-ə götürmürük çünki necə deyirlər? 18 kəsişmir axı bu 15-də bitir. Deməli bizim uşaqlar e, cavabımız olur 6 ilə 8-dən 8-ə və birləşir 9-dan 15-ə. E variantı. Bax belə. 83-cü sualımızdır uşaqlar. Bizə deformasiya uğramış bir fiqur verilibdi və x-i, y-i müəyyən eləməyimizi istəyir. Demə bu tip sualları necə həll edirik? Əvvəlcə hər bir dairədən neçə xətt çıxırsa yanına yazırıq. Məsələn, C-dən görürsüz 2 xətt çıxıb, F-dən 3 xətt, D-dən 4 xətt. B-dən 3, S-dən 3, E-dən də 3 xətt, L-dən də 3, A-dan da də 3 xətt. Həmçinin biz aşağıdakı fiqurun da yenə dairələrini nömrələməliyik ki, hər birindən neçə xətt çıxır, sonra yuxarı ilə aşağıını tutuşduracağıq uşaqlar. Eyniləşdirəcəyik, yəni. Baxın mən bunları nömrələdim. Aha. İndi başlayaq tutuşdurmağa. Yuxarıda uşaqlar, görürsüz, bizə verilən elementlərdən yalnız bir dənə 2 var, görürsüz başqa keçilik yoxdur və yalnız bir dənə 4 var. Başqa dördlük yoxdur. Bunları 100% tapa bilərik. İkiliyimiz baxın bu olacaq. Görürsüz burada C-dir. Bura yazacağam C. Dördlüyümüz isə, dördlüyümüz isə olacaq e, D. Başqa dördlük yoxdur. Bura da yazıram D. Ondan sonra uşaqlar Yerdə qalanlar isə bu 2-nin 4-ün əlaqəsi ilə tapacağıq. Çünki hamısı üçlükdür, görürsüzmü? Biz bunları necə ayıraq bir-birindən? Məsələn, 2-nin qonşuları az da axı, cəmi 2 dənə qonşusu var da, görürsüz? C-nin qonşuları hansılardı? Biri bax buradan gedir S-ə, biri isə gedir F-ə. Baxın, bunların fərqini müayinə eləyək. Bir də bizdə 4-lük var axı. 2-nin qonşularından ə, baxın, məsələn, bu bu qonşusu 2-nin, baxın Bunun D ilə əlaqəsi yoxdur. Amma 2-nin bu qonşusunun görürsüz D ilə 4-lüklə xətti var, kəsişməsi var. Buna əsaslanaraq biz məsələn yuxarıda görürük ki, 2-nin qonşularından biri budur, S-dir, 4-lüklə əlaqəsi yoxdur, görürsüz də S-dən D-yə xətt getmir. Bir qonşusu da 2-nin F-dir və F-in görürsüz 4-lə əlaqəsi var. Nə edəcəyik? Tezcə aşağı gəlirik. 2-nin qonşularından görürsüz bunun 4-lüklə əlaqəsi var, bax xətt gedir. Bu olacaq F, uşaqlar. Bu F olur ki, burdan 4-lüyə çünki F-dən görürsüz 4-lüyə xətt gedir. Əlaqəlidirlər. 2-nin digər qonşusu isə e, olacaq artıq S. O 4-lə, 2-nin bu qonşusu olur S, 4-lə əlaqəsi olmayan. Sonra, məsələn, F-in, uşaqlar, biz tapdıq ki, e, 2-nin qonşusu olan F-in bir xətti gedir eləcə qaydır 2-liyə, yəni C-yə, bir xətti gedir 4-lüyə, yəni D-yə, digər xətti isə gedir B-yə. Deməli, bu efimizin, baxın bu efin bir xətti məlumdur ki, gedir D-yə. Biri C-yə, bir xətti isə dedik gedir B-yə. Və biz mən elirik ki, x olur B. Bax belə. Variantlarımıza baxaq görək, X-a B verilən BA var, bir də BC var uşaqlar. Burdan da əslində variantı tapmaq olar. BC olmaz axı, C bizdə 2-likdir. Bunu çıxardırıq, yerdə qalır BA. Cavabımız olur deməli C variantı. Əgər tapa bilməsə, yenə bu qonşuluq münasibətlərinə görə davam eləyəcəyik. Uşaqlar, 74, 85-ci suallarımızı bu mətn əsasında cavablandıracağıq. Maraqlı bir mətn verilibdi. Burada verilənlərə diqqət yetirsəz, ə, məsafələr verilibdi, amma 6 dənədir. Şəxs adları verilib, 7 dənədir. İllər verilib, 6 dənə və ölkələr verilib, 8 dənə. Buradan bilirik ki, deməli, burada ümumiyyətlə 8 müxtəlif element olacaq. Ə aşağıdakın görüş deyir ki, Mat adlı iştirakçılar. Deməli ki, burada 2 dənə Mat adlı şəxs var və Matları 2 dəfə qeyd eləyəndə baxın, bax belə 8-lik bir adlar düzəlir. Sonra onlara uyğun ölkələri qeyd eləyəcəyik, həmçinin onlara uyğun illəri və məsafələri. İndi gəlin keçək sualımıza. Deyir ki, bizə qaçaq məsafəsi 650 metr olan yarışçılar İsveçrə və İtaliyada da olubdur. Demə indi uşaqlar, özümüz üçün qeyd apararaq İsveçrə Şveçrə və İtaliyada uşaqlar. İtaliya. Qaçış məsafəsi 650 metr olan idmançılar doğuldu. Aha. Sonra bizə deyir ki, ə, qaçış məsafəsi 762 metr olan yarışçılar yaşca ən kiçik olan ABŞ-da doğulan David və 19 Deməli uşaqlar, qaçış məsafəsi 762 olan yarışçılar iki nəfərdir. Biri yaşca ən kiçik olan və Abşda doğulan da Daviddir. Deməli uşaqlar, Davidə biz ölçü olaraq yazırıq Abş. Hə, rəngi dəyişdim. E, yazaq Abş. Aha. Yaşca da ən kiçikdir. Təvəllüdlərə baxsaq uşaqlar, ən kiçik təvəllüd 2000-dir. Deməli təvəllüdü 2000-ci ildir və deyir ki, bizə 762 metr qaçış məsafəsi olan 762. A, və deyir, ondan 9 yaş böyük olan Rusiyada doğulmuş markdır. Deməli uşaqlar, mark bundan 9 yaş böyükdürsə, 2000-ci ildən 9 yaş böyük 91 olur. Yazıram 1991. Rusiyada doğulmuş markdır və bunun da qaçış məsafəsi 762-dir. Sonra şərtlərimizə davam eləyirik. Deyir ki bizə ə, Mat adlı iştirakçılar eyni hərflə başlayan ə, yox, bir də şərt var idi. Deyir, "Cek 1991-ci ildə İtaliyada dünyaya gəlibdir." CK qeyd eləyək 1991. Demə bu da 91-ci il oldu. İtaliyada dünyaya gəlib, ölkə olaraq da İtaliya qeyd eləyirik. Və salam. Və burada biz belə bir şey qeyd eləmişdik. İtaliyanın qaçaq məsafəsi 650 metr idi. Gəlin bunu da qabağında yazaq. Bu da belə. E, və bunu burdan silmək. Hə, e, bu belə 650 metr. Aha. Sonra bizə deyir ki, e, mat adlı iştirakçılar eyni hərflə başlayan ölkələrdən gəlib və doğulduqları illərin ədədləri eyni rəqəmlərdən təşkil olunub. Çox maraqlı bir şərtdir uşaqlar. Bu matlar deyir, eyni bir ölkədən, eyni hərflə başlayan ölkədən gəliblər. "N" hərflə başlayan e, ölkələrimiz deməli hansılardır? Yuxarıda baxırıq. Məsələn, "A" hərfi ilə gələnlər var. Argentina, ABŞ və Almaniya. E, sadəcə biz ABŞ-i işlətmişik. Baxın, Davidin qarşısında ABŞ yazılıb artıq. E, ola bilər, yəni ehtimalı nədir? Almaniya və e, Argentina. Sonra bir də "İ" hərfi ilə başlayanlardır. İtaliya, İsveç və İsveçrə. İndi fikir verin uşaqlar. İtaliyanı tapdıq. İtaliyanı tapdıq. Yerdə nə qaldı? İsveç və İsveçrə ola bilər. İndi bu şərt artıq imkan verməyəcək olsun. Baxın deyir ki, İsveçli diqqət etdiyi məsafə 750 metr olan İsveçli derek. Aha, demək ki, biz derekə gəlib burdan yazacağıq İsveç, İsveç və belədim. Qaçış məsafəsində verib bizə 750 metr yazaq bura 750 və 1989-cu ildə anadan olmuşdur. Bunu da yazaq bura. İndi burdan nə başa düşdüyü uşaqlar biz? Baxın, e, İsveç və e, İ hərfi ilə olan ortaqlıqlar, axımatlar eyni hərflə başlayan ölkələrdəndir. E, bunlar deməli e, A hərfi ilə başlayanlar ola bilərdi. Almaniya və Argentina. Bir də dedik İ hərfindən olan e, ola biləcəklərdi. İsveç, İsveçrə, İtaliya. İndi baxın Biz İtaliyada işlətdik aşağıda jet üçün və həmçinin İsveçdə işlətdik. İsveçli Derek. E, bir də İsveçrə qaldı. Bu da hansı ölçüyün eyni hərf olacaqdı da vəssalam i hərfi də sıradan çıxır. Deməli matlara qalır Almaniya və Argentina, uşaqlar. Bax, burdan bunu müəyyən edirik. A, sonuncu şərtimizə isə baxsaq deyir, ən uzaq məsafəni qət edən oyunçu Breddir. Demə uşaqlar, ən uzaq məsafə bizdə yuxarıda məsafələrə baxsaq 800 metrlə. Gəlib bredin qabağına yazırıq 800 metr. Bir də biz bayaqçı şərti bitirmədik. Dirdilər ki, mat adlı iştirakçılar deyir eyni hərflə başlayan ölkədən gəlib və dolduğu illərin rəqəmləri Yəni illərin ədədləri eyni rəqəmlərdən təşkil olunub. Yəni bu matlar deməli Almaniya və Arjantinadan gəliblər və doğulduğu illərin rəqəmləri də eyni şeylərdir. Məsələn, burada yalnız bir-birinə eyni olan uşaqlar, baxın, 1989 ilə 1998-dir. Yəni bir-birinin, belə deyim, rəqəmləri dəyişdirilmiş formasıdır. Əslində eyni rəqəmlərdən təşkil olunub hərkəsi. Bunların da illərini bildik. Belə deyim uşaqlar, mən indi bunları müvəqqəti olaraq yazacağam qabağına, amma biz bilmirik matlardan hansı Argentinadır və hansı 1989dur. Ona görə sadəcə şərt olaraq yazıram, o birinə də yazıram Almaniya 1998. Amma fikir verin, bunlar şərtidir. Ola bilər Argentina 98 olsun, Almaniya 89 və s. İndi Bizim lap əvvəldə bir dənə qeydimiz vardı burada İsveçrə 650. Gəlin görək bunu hara yaza bilərik uşaqlar. Baxın. E, burada İsveçrə 650-ni biz bura yaza bilmərik. Boş yer bir bura var. Çünki bu 800 metr qaçıbdı. Buralar da yenə doludur. Yalnız bura boş qalıb uşaqlar. Deməli biz bura yazacağıq İsveçrə İsveçrə və 650. Yazıram bunu da bura. İndi e, burda qaçış məsafələri baxın bunlar qalıbdı. E, baxırıq ki, hansı qaçış məsafələrini biz işlətməmişik. Yuxarı baxsaq görəcəksiniz uşaqlar, e, 765-nə 792 qalıbdı. Baxın bu iki yerə 765-nə 792 qalıb. Onları işlətməmişik. Şərt olaraq yenə yazıram 765 792. Amma dediyimiz kimi bunların heç biri bizə dəqiq məlum deyil. Hansı, e, necə deyəllər, hansına uyğundur? Çünki matlar e, belə deyim, dəqiq deyil də bunların hansı hansı ölkədəndir. Sadəcə bir ikisinə də aid olan Argentina, Almaniyadır. 98-nə 89 təvəllüdü və 765-in. Və bunu belə bir dairənin içərisinə alıram ki, uşaqlar, bunlar tam məlum deyil bizə. İndi baxın, bir də nə Bredin ölkəsi qalıbdı. Tez ölkələrə baxırıq ki, hansı ölkəni biz işlətməmişik. Və oradan görürük ki, biz Fransanı işlətməmişik uşaqlar. Bura gəlib biz Bredə yazırıq Fransa. İllərə baxaq, hansı illərimiz qalıbdı? Hə, uşaqlar, illərdə deməli 86 qalıb və 96. Yəni bunlar dəqiq bilmirik, çünki bunlar haqqında heç bir şərt yoxdur. Biz hansını da nə yazacağıq? Bir də deyim, indi gəlin suallarımıza keçək. Yəni bura qədər artıq kifayətdir. E, Görək bizim suallarımızda bizdən nə tələb olunur. Baxın uşaqlar, 84-cü sualda deyir ki, mətndəki məlumatlara əsasən hansı nəticəyə gəlmək olar? E, Burda birinci şərtimizdə deyir ki, Brit 86-cı ildə anadan olubdur. E, onu bilmirik uşaqlar. Baxın 86 və 96 dedi axı boş qalıbdır. E, bilmirik onu. Birinci şərtdə götürmürük. İkincidə deyir ki, Paul İsveçrədəndir. Baxın həqiqətən Paul-u biz baxın burada görürsüz İsveçrə tapmışıq. 2 düzdür və yox, kənarda 2 qeyd eləyirəm. Sonra 3-də deyir qaçış məsafəsi 765 olan e, oyunçu Argentinalıdır, uşaqlar. Baxın, 765-nə 792-nin şərti olaraq qeyd eləmişdik. Argentina Almaniyanın qabana. Bilmirik hansı hansı ölkədir. Bunu götürmürəm. Sonra 4-də deyir Almaniyadan gələn oyunçunun qaçış məsafəsi 792 metr deyil. Almaniyanı yerə də, uşaqlar. 792 və 765 ola bilər, olmaya da bilər. Ona görə götürmürəm. 5-də deyir Mat adlı yarışçılardan biri Argentinadadır. Doğrudur. Matlardan biri Argentinadadır, biri Almaniyadadır. Eee 5-i götürəcəyi uşaqlar. 6-da nədir bizə? Deyir ki, qaçış məsafəsi 650 metr olan iştirakçılardan biri Poldur. Düzdür. Baxın, Pola baxın 650 metr. Bu da yenə düzdür. 6-ncını da götürəcək. Cavabımız olur 256 B variantı. Sonra baxaq 86-cı sualımıza uşaqlar. Bu fəza fiqurlarına aid bir sual tipidir. Birdə nə baş verir? Baxın E, eyni bir fiqurun müxtəlif formalarda görünüşü verilibdi və eyni təpə nöqtəsi, belə deyim, ən yuxarı üzün görünüşləri verilibdi və bizdən istəyir bunun açılış forması hansı ola bilər. Baxın biz nə edəcəyik uşaqlar? Sadəcə burada olanlardan ibarət nəsə düzəldərik. Məsələn, l hərfi belə qəşəng gözə yatımlı bir şeydir. Və görürsüz üçbucağın tam altındadır. Baxın elə bu üçbucağın üç altında l-ni bura qeyd eləyirəm. L-nin sağı görürsüz a qapaqdır. Dəymirəm bura a olaraq qalsın. Sonra Bura baxıram ki, ağdan sonra da plus gəlir uşaqlar. Bax buranı ağ götürsək, ağdan sonra da plus gələcək. Bura olur plus. Plusdan sonra da qara üz gəlir. Plusdan sonra da buranı qara qeyd eləyəcəm. Bax belə. Həmçinin bura baxaq indi. L-dan qabaq diaqonal gəlirdi və o diaqonalımızı qeyd eləyirəm. Bir dəyə baxın bura. Diaqonaldan da qabaq x gəlirdi. Bura da bir x-i qeyd eləyirəm. Və əslən bax bu olur bizim şəklimiz, o da uyğun gəlir ə deməli E variantına. Baxın uşaqlar, E variantına. X diagonal L A + V qar. Sonra 67-ci sualımıza baxaq uşaqlar. Çox maraqlı bir sual tipidir. Fəza fiquruna aid bir sualdır. Burada nə baş verir? Belə bir e, piramidan belə bir açılışı verilibdir. Bizə deyir ki, bu şəklimizdə MN və LA müəyyən edin. Bax uşaqlar, bax bu şəklimizi yığsaq biz bilirik ki, e, məsələn, bu solə birləşir. Bu isə sağa birləşir. Bax bu formada. Və burdakı isə bunun yəni bu, bu üzün solundakı isə gəlir bura ən sona birləşir. Bu belə. İndi məsələ nədir? Və həmin şeyləri də qeyd eləyək. Məsələn, sağa birləşərimiz bu oldu 8 üzəri 7. İndi birazdan yazarıq bunu birazdan. Sonra sol tərəfə birləşən oldu 4. Sonra aşağıda birləşən oldu bax bu 2. Bu da bura birləşdi və e, burada məlumdur ki 6-dır. İndi baxın uşaqlar bizə nə deyir? Bura görürsüz bax bu bucaqları. 2 xəttdə olan bucaq, bir də 3 xəttdə olan. Onlar bunlardır. Bax bu bucaqlardır. Bu L onların orta nöqtəsidir. Yəni ortaqdır, kəsişdir. Görürsüz? Onları kəsişdirən bax bu 2-dir. Hər iki bucağa söykənən. Bura olacaq 2. Sonra e, 8 bizə nədir? 2-nin qonşusudur və 3 dənə xəttdə olan üzə birləşibdir. Baxın, bu 3 dənə xəttdə olan üzə birləşəcək 8. Amma həmçinin bu, bunu da bitirək, eyb yox. Bu 2 dənə xəttdə birləşən olur 4. Bura yazıram 4. Avtomatik o tərəfə arxa üzədə qalır 6. Yeni məsələ nədir uşaqlar? Bizə lazım olan nədir? 2-nin olduğu üzün yuxarısı M, 2-nin olduğu üzün baxın yuxarısı nə idi bizdə? 1 idi. Deməli M-ə 1 düşəcək. Və N-də bax burada çıqlı balaca N görürsüz bu n də 4-ün üzərindədir. Baxırıq ki 4-ün üzərində də 3 üç idi burada. Baxın yazıram 3. Deməli m oldu 1, n oldu 3, l də oldu 2. Və salam. 88-ci sualımızda uşaqlar belə bir şəkil sualı verib, şəkil arzılığdır. Nə baş verir? Məsələn, baxın burada e, çiməyin çevrilmələri var. E, əvvəlcə Baxın bu çubuqların özləri sabit qalıblar, bu çubuqlar dəyişməyibdi. Sadəcə bu ümumiyyətlə qara ə, necə deyərlər bu dörd günlü dörd kürşəli ulduzda qalıb. Bir dənə bu ağ dörd kürşəli ulduz məsələn baxın əvvəl dübbədə yuxarı baxırdı bunun tini belə kürşəsi. İndi görürsüz nə formadadır? 45 dərəcə çevrilibdi. Baxın üstü oval var idi məsələn. Çor bəs ikinci şəkildən üçüncüyə keçəndə nə baş verir? Böyük fiqurumuzun özü, böyük fiqurumuzun özü 45 dərəcə fırlanıbdı. Məsələn bax bu çubuq belə diaqonal formasındadır indi düzdür. Deməli bu 45 dərəcə bu istiqamətdə fırlanıb. Bəs görək qara ilə nə baş verir? Baxın qara dörd kürşəli ulduz hamısında sabitdir. Bu dəyişmir, fırlanmır elə. Yəni istiqaməti eyni üzr qalır. Amma ağ baxın məsələn burada yəni yuxarı baxırdı coşə, burada yığıq vəziyyətdədir, ovaldır. Sonra çünki bu 1-dən ə ikinciyə keçəndə uşaqlar bunun özünü fırlanmışdı 45 dərəcə. Bax bura. E, amma ikincidən üçüncüyə keçəndə bu çubuq fırlandı deyə, bax bu çubuq 45 dərəcə fırlandı deyə bu sabit qaldı. Fikir verin. İndi bunun özü fırlanır. Baxın bu 45 dərəcə fırlanır görürsüz. Ovalı idi. 45 dərəcə fırlandı oldu. Bax burşəsi yuxarı baxır. İndi isə bunun çubuğu fırlanacaq. Bu sabit qalacaq. Yəni istiqaməti elə yuxarı olacaq. Bu çubuğumuz 45 dərəcə belə fırlansa, e, baxın hansı belə bu formada olacaq. Ucudondakı bu ağ dörd kürşəli ulduz elə olduğu kimi qalacaq, çünki baxın, çubuğumuz fırlananda, baxın çubuq fırlananda bu istiqamətini dəyişməmişdi. Elə bu formada olacaq ulduzumuz. E, Məsələn elə burdan qeyd edim. Bax belə olacaq. Həmçinin bu biri qolda eyni qaydada, bax belə. Digər çubuğumuz isə, baxın, e, bu formada və bu da heç vaxt dəyişmir bu qara. Görürsüz, həmişə jurşələri e, şimala cənuba, e, şərqi və qərbə baxır. Bu da qara da yenə eyni qaydada, bax belə. Bütün elə bilincə ulduzlar hamısının jurşəsi yuxarı-aşağı, sola-sağa baxacaq. İndi baxırıq variantlarımıza. Deməli belə bir şəkil lazımdır bizə x formasında, məsələn bu y-ni d-nə atırıq, abc-yə baxırıq. Qaralar elə bu formada, ağlar isə onlar da ona görə anı atırıq, güşələri yuxarı olmalıdır. C variantı uşaqlar. Sonra baxaq 89-cu sualımıza. Bizə deyir ki, şəkildə verilən dairələrə 5 6 7 8 9 10 yazılacaq və onlar deyir, hər bir dairənin içərisindəki bir ədəd yazılacaq dairə və bir düz xəttə bağlı olan, məsələn bax bu düz xəttə bağlı olan nədir? Aynanın C Bunlar bir-birinə qarşılıqlı sadə ədədlər olmalıdır. Yenə biz burada dairədən neçə xətt çıxır ona diqqət edirik. Məsələn C-dən görürsüz 1 2 3 4 5 dənə xətt çıxır. Demək C ilə bir ədəddir ki, onun 5 dənə qarşılıqlı sadə ədədi var. Tez bunları qeyd eləyək görək bu ədədlərimizin hərəsinin neçə qarşılıqlı sadə burdakıların neçəsi ilə qarşılıqlı sadədir. 5-i götürsək, baxın 5 ondan başqa 4-ü ilə də 6 7 8 9 bunlarla qarşılıqlı sadə. Yəni 4 dənə qarşılıqlı sadə ədədi var. 6 isə Yalnız 5 və 7 ilə qarşılıqsızdır. Yəni 2 dənə qarşılıqlı sadə ədədi var. Amma 8 ilə, 9 ilə, 10 ilə, ilə ortaq bölənləri var. Sonra 7-nin özü baxırıq ki, 7 burdakı bütün ədədlərlə qarşılıqsızdır. Yəni 5 dənə qarşılıqlı sadə ədədi var 7-nin. 8 isə 6 ilə 10-la ortaq vuruğu var, ortaq böləni var daha doğrusu. 5, 7 və 9-la, yəni 3 dənə ədədlə necə deyirlər, qarşılıqlı sadədir. 9, uşaqlar, 9 isə e, yalnız 6 ilə ortaq e, bölənə malikdir, yəni 3 də hər ikisində. Amma 9 qalan 4 ədədlə e, necə deyirlər, qarşılıqlı sadədir. Burada 4 yazıram. 10 isə e, yalnız e, 2 ədədlə, yəni 7 və 9 ilə qarşılıqlı sadədir. Vəssalam. Bunları yazdıq uşaqlar. İndi neyəcəyik biz? Baxıb aşağı. Bizə deyir ki, BK xanalarına aşağıdakılardan cəm, yəni nəçi olar B xanının içərisinə yazılan, BK-nın içərisinə yazılan ədədlərin cəmi. Baxıram ki, B-dən də 4 xətt çıxır, yəni 4 dənə qarşılıqlı sadə ədədlər var. K-dan da də 4 xətt çıxır. Hesobləri yazmıram o biri dairələri. 4, baxın, 4 dənə ədədlə qarşılıqlı sadə olan biri 5-dir, görürsüz, altına 4 yazmışam. Bir də 9-dur. Üstə 4 yazmışam, görürsüz. Deməli bunlar b ilə k. Biri 5dir, biri 9dur. Bilmiriyəm hansı hansıdır. Heç bizə maraqlı da deyil, onsuz da cəmini istəyir bizdən. 5 ilə də 9-un cəmi e, olacaq 14. Cavabımız B variantı. Sonra 90-cı sualımıza baxaq uşaqlar. Çox maraqlı bir sual tipidir. E, Fəza fiqurlarına aiddir. Burada deməli e, kubun düzgün yığılışını istəyir. Məsələn, A variantına baxaq nə veribdi bizə? Qara üz e, sağında ağ üz və aşağısında da belə bir işdiriq. Deməli tez yuxarı baxıram. Qara üz, sağında ağız bura düz gəlir. Bir dənə aşağısını xəttirxi düz deyil. Fikir verin, qara üzün sağına ağız düşəndə xəttirxi bunun altında gözü necə birləşir? Sol tərəfi xəttirxi olaraq. Amma burada görürsüz, sağ xəttirxi də bax bu şəklin sağı. Ona görə A səhv uşaqlar. B variantra baxaq. Üçbucağın ucunda qara üz veribdi. Baxın bu, bu istiqamət biz şəkli buradan belə baxırıq artıq. Üçbucağın ucunda qara üz verilibdi və sağında xəttirx verililibdi və üçbucağa tərəf olan hissəsi ağdır. Gəlin baxaq uşaqlar, biz nə edirdik? Biz bu bizə verilən bu xətti aşağıdakı üzə 90 dərəcə fırlaya bilərik, düzdürmü uşaqlar? Bu istiqamətdə. 90 dərəcə fırlasaq xətt bura yapışır. Görürsüz üçbucağa tərəf olan, üçbucağa yapışan bunun xəttli hissəsidir, amma B varanda deyir ağ hissəsidir. Ona görə B variantı da səhv olacaq, həmçinin A variantı da səhv idi. C variantına baxaq aşağılar. Üçbucağın baxın arxa oturacağı, məsələn bu hissəsi, ümumiyyətlə həmçinin bunun ucu baxmalıdır qarıya. Baxın ucu baxmalıdır qarıya. Lap tutaq ki, uzunu biz bura və ya bura qəbul edə bilməyəcək. Bunlar tinə baxırlar. Biz ancaq belə mərkəzə baxan, yəni belə deyim, bu hissəni qəbul etməli. Qara orada olmalı idi. Ona görə C variantını da yanlış götürəcəyik. Həmçinin e, bizə nə deyir? Həmçinin üçbucağın arxası, yəni oturacağı, fikir verin, bax bura. Birləşibdi bu yarım xətrix olan üzə. Gəlin baxaq, bu üz həqiqətən gəlir, bura düşür olduğu kimi özüdə. Görürsüz bunun sağ hissəsi xətrixdir, buranı xətrixləyirəm. Görürsüz nə baş verdi üçbucağın e, arxa oturacağı bitişdi e, bu xətrixə. İndi baxın, bunun arxa oturacağı xətrixə birləşibdi. Amma məsələ nədir? iş xətriyi görsünüz tam bunun arxasına yapışmışdı. Amma elə deyil. Burada yarım çıxıb. Yarısı eləbi yapışıbdı. Bu arxası görsə həmin şəkil deyil. Ona görə C variantında yanlış olduğunu müəyyən edirik. D variantına baxsaq, baxın yenə eyni qayda üçbucuğun ucu qarıya baxır. Bu düzdür. Baxın, üçbucuğun ucu qarıya baxır və buna birləşib, aha, elə xətriyi bunun özünə bir baxın. Biz bayaq dedik axı bu xətriyi 90 dərəcə belə fırlasaq e, bu hissəyə birləşir bax xətrix olan hissə. Həqiqətən görsünüz yapışıbdı üçbucağa, üçbucaq olan üzəy yapışıbdı. D düz xəttdir uşaqlar. Ye, baxaq, ye, ye, bizə, e baxaq, E niyə sərtdir bəs? E-də bizə ağ ağızı üzü veribdi. Ağ üzün üstündə də işlərix, sağında da işləx veribdi. Gəlin baxaq. Və xətlər də ucuza birləşiblər bir-birinə. O e, bax ağ üzün üstündə də işlərix, baxın burada işləx olarsa əgər görürsüz. Ümumiyyətlə hər ikisində xətlərlədirsiz e, düz ağ üzün olduğu yerə yapışıblar. Elə deyil axı. Baxın, ağzın olduğu yerə nə bu tam yapışmır. Yalnız yarısı yapışıbdı. Nə də bu biri yapışmır. Ümumiyyətlə uzaqda qalıbdı. Heç aşağıcını da 90 dərəcə belə fırlasaz, aşağıda da bax belə olur. Heç bu da yiyib yapışmır. Ona görə E variantı da səhv olacaq. 91-ci sualla keçməzdən qabaq uşaqlar, gəlin qaydağı çəkək. Burda bayaq 85-ci sualı cavablamadıq. Burda aşağıda vermişdi. Deyirdi ki, oyunçulardan neçəsə haqqında bütün məlumatları təyin etmək mümkündür. Baxın, biz burada yuxarıda Davidi təyin eləmişik direkə sonra markı təyin eləmişik. Gözü bredin e, ili məlum deyil bizə. Həmçinin mat matların isə hansının hansı ölkə, hansı il olduğunu bilmirik də. Bu da qalsın. Sonra Polıda da yenə biz ili bilmirik. Bir dənə ceket təyin eləmişik. Deməli biz cəmi 4 nəfəri təyin eləmişik uşaqlar. İç 3 dənə, bir də Aşlapaşardakı. Cavabımız 4 olacaq e, C variantı. 91-ci sualımızda bizə hitar verilmişdir. Məsələn, burada deyir ki, oyun bitdi. Başa çatdıqdan sonra B sütunlarında cəmi neçə rəngli xana olacaq? Baxın uşaqlar. B sütunlarını əvvəl tapmamışdınız qabaq, nə eləməliyik? Torumuzu doldurmalıyıq. Hitarida nə deyirdi? Bizə deyirdi, məsələn, eyni sətirdə sütunda təkrar ədədlər olmaz. Məsələn, burada görürsüz 4-lər var. Bunlardan hansınısa qaralayacağıq sonra məsələn burada ikilər var hansısa və yaxud sütunlarda da eyni qaydada. Bəs biz testdə necə başlayırdıq? Köməkçi vasitəmiz nə idi uşaqlar? Biri o idi ki, 2 dənə eyni şeyin ortasını mühafizə alırdıq. Məsələn, ə, baxırıq ki, bizə versə ki, ə, məsələn belə bir şey qeyd edək. 2 1 2 Belə bir şey verilibdi. Biz nə edəcəyik? Burda biri mühafizə alacaqcı. Yəni bir qaralana bilməz nəyə görə? Çünki bizə belə bir qadağa verilibdi. De. Deyir ki, e, Qara xanalar toxuna bilməz bir-birinə. Məsələn, biz bu ikini qaraladıqsa, bunun qonşusunu qaralaya bilmirik. Həmçinin bu ikini qaralasaq, yenə yəni, qonşuları qaralana bilməz. Bir tərəfdə yəni, bizim bir qadağamız da var. Bir də labirint, yəni belə deyim, hər hansı bir xananın yolunu kəsbə bilər. Məsələn, bu 5 tutaq ki, bu ikini məsələn qaralamışıq nəyisə görə. 5-i e, digər xana olanan ağ xanaların rənglənməmişdir xanaların digər rənglənməmiş xanalarla sətir və sütun boyu da boyunca yolu olmalıdır. Yəni biz tutaq ki, deyirəm buranı da qaralamışıq, məsələn deyirəm. 5, e, yəni bax bura ilə belə gedə bilər, yolu var. Amma e, məsələn bu 4-ü qaralasaq, baxın 5-in nə sətir, nə də sütun boyu yolu olmur. Yəni düşür labirintə qalır orada. Bizim bir riayət etməli olduğumuz qayda budur, yəni nəyinsə yolunu kəsə bilmərik, axxananın və bir də ə, belə deyim, qara xanalar bir-birinə toxuna bilməz. Yenə baxım bura. Qayıdıram bura. Baxın, demişdi ki, iki dənə eyni şeyin ortasını alırıq mühafiziyə. Nəyə görə? Biri tutaq ki, biz qaralasaq, bu ikilərdən heç birini qaralaya bilməyəcəyik. Çünki bu ikinin də qaralasan birə toxunur. Bu birincində qaralasan birə toxunacaq və heç bir iki qaralana bilməyəcək. Ona görə nəyin uşaqlar həmişə şey, yadda saxlayırsınız, iki dənə eyni şeyin ortası mühafiziyə alınır belə. Və ikinci bir köməkçi vasitəmiz nədir? Üç dənə eyni şey olan sətir və ya sütun. Məsələn, gedilər. Məsələn 2 və yaxud 1 yazaq bura. 1 2 və 1 1 Bax 3 dənə 1 var. Uşaqlar biz bu 3 dənə 1-dən bilirik ki, ikisini qaralamalıyıq. O ikisi hansılar olacaq? E, Məsələn, eyni vaxtda bunlar olmaz. Onda axı qara xanalar bir-birinə toxunar. 100% biri bu kənardakı biri olacaq. Yadda saxlayırsınız, 3 dənə eyni şey varsa və biz bunların ikisini qaralayırıqsa, biri 100% kənarda duran olacaq. İndi gəlin keçək testimizə, hitourimizi dolduraq. Məsələn, iki eyni şeyin ortasını axtarsaq, baxırıq ki, ə məsələn sətirlərə baxaq, sonra sütunlara baxaq. Elə bir şey varmı? E burada lap aşağıda sətirdə burada görürsüz 5-lərin ortasında 2 var. Mən bu 2-ni tez alacam mühafizəyə. Çünki belə deyim, bu beşlərdən hansısısa qaralanacaq və hansısı hansı qaralansa da 2-yə toxunur deyə ikisini heç vaxt qaralaya bilməri. Sonra digər sətir və sütunlara baxırıq. Bir də ikinci bir qaydamızı da gəlin tətbiq eləməyə çalışaq. 3 dənə eyni şey olan sətir və ya sütun dedik. Məsələn, burada fikir verin, 4-lər var, 3 dənə 4 var. İkisini qaralayacağıq. O ikisi eyni vaxtda bunlar olmaz. Onda bir-birinə toxunurlar. Biri 100% bu kənardakı olacaq. Bax, bu 100% qaralanacaq uşaqlar bu 4-ü qaralayacağam və belə bir şey köməkçi vasitədilə nə isə qaraladısa, təcə onun qonşularını alın, mühafizə. Axı bunun qonşularından heç biri qaralana bilməz, onda bir-birinə toxunurlar. İndi e, baxın uşaqlar, gəlin mühafizə aldıqla, aldığımız ə, xanaların sətir sütununa baxaq. Məsələn, burada 2-ni mühafizə almışıq, düzdür? Bu sətirdə bir də nə 2 var burada. Artıq mən bu 2-ni qaralaya bilmə, qaralınmalıyam məcbur, çünki 2 iki dənə 2 icazəsi yoxdur axı. Bu həmişə var olacaq, çünki mühafizə almışam. Bu biri 2 qaralanır. İndi baxın, burada mən bu 3-ü teccə alacam mühafizəyə. Nəyə görə? Bunu qaralasam, baxın, bu 1-in, baxın, bu 1-in yolu kəsilir hər tərəfə. Nə sətir, nə sütun e, yol boyunca hərəkət eləyə bilmir. Ona görə bu 3-ü alırıq mühafizəyə. Sura, məsələn, burdakı 2-ni mühafizə almışıq, düzdürmü? Görürsünüzmü? Bunun şütünumda bir dənə də 2 var yuxarıda. Tez mən bu 2-ni qaralayıram ki, 2 iki dənə 2-yə icazə yoxdur. Bunu qaralayan kimi qonşuları gedir mühafizəyə, bax belə. İndi bu 4 mühafizə düşdü. Bunun sətrində lapbaşda 4 var. Görürsüz? Bu 4 məcbur qaralanır. Bunu qaralayıram, qonşularını alıram mühafizəyə. Ondan sonra, eee, burada baxın, burada biz bu 1-i qaralaya bilmərik. Onda görürsüz 2-nin yolu kəsilir. Nə eləyəcəm? Biri alıram mühafiziyə. Sonra məsələn baxam burada 3-lər var, düzdüm şam. Bu 3-lərdən mən bunu qara alasam, yenə bu 5-in yolu kəsilir hər tərəfə. Ona görə bu 3-ü mühafiziyə alıram, bu biri 3-ü qoralıram. Və bunu qoralayan kimi qonşusu olan 5-i aldım mühafiziyə. E, yenə bu 3 mühafizə alındısa, bunun sətrindəki bu 3-ü də qoralayacam. 2 dənə 3-ə icazə yoxdur axı bizdə. Bunu qoralayan kimi qonşuları bax belə 4 tərəfi də mühafiziyə alınmalıdır uşaqlar. İndi bu 6 mühafizə alındı, yanındakı 6-nı məcbur qaralamalıyam. Tez bunun qonşularını alıram mühafizəyə. Sonra məsələn yerdə qalan xanalara baxaq. Tutaq, burada baxın 2-lər var bizdə. Görürsüz mərkəzdə burada 2-lər var. E, rəngi dəyişək. E, məsələn baxın bu 2-ni qaralayası olsam, məcbur bu qonşuluğundakıları mühafizə alıram axı və bu iki mühafizədədirsə onun altındakı ikini qaralıram. Baxın, altının hər tərəfə yolu kəsildi. Ona görə nə edəcəyik uşaqlar? Bu ikini qaralaya bilmərik, bu birini qaralayacağıq məcburən. Qonşusunu alıram mühafizəyə. Eyni ilə dördlərlə də həmin şey baş verir. Məsələn, bax bu dördlər var ha. Bu dördü qaralasam, bunun qonşusunu alıram mühafizəyə, məcbur bu dördü qaralıram. Baxın, beşin yenə hər tərəfə yolu kəsildi. Ona görə nə edirik? Bu dördü mühafizə edirik, bu birini qaralayırıq və yenə bu 4-ü mühafizəyə alırıq. İndi biz e, bu aşağıdakı 5-i məcburən e, mühafizə alacağıq, toxunmasın axı Qaraxanalar bir-birinə. Məcburam bu biri 5-i qaralayırıq. E, nə qaldı bizdə? Yalnız e, yuxarıdakı bu 5 qalıbdı. Bu da artıq baxırıq ki, sətir-sütunda 5 yoxdur, həm də qaralıyası olsam uşaqlar bunu. Məsələn, qaralasam, baxın 4-ün hər tərəfə yolu kəsilir. Onuncu sıra 5-də alıram. Muhavizə vəsalam. Hipotezimiz hazırdır. Bizə deyildi B y xanalarında qoralanacaq xanaların cəmini tapın, sayının cəmini tapın. B xanası 5 sütununda bir cədənə xananı qoraladıq. Görürsüz bax buranı qoralamışıq. Y sütununda isə 2 dənə e, necə deyellər, xananı qoralamışıq. Toplasaq eləyir 3. Sonra 92-ci sualımız aşkar operatorlara aid bir sualdır. Burada nə baş verir uşaqlar? Baxın yazılıb A DSP = A - 2 * a - 2 ilə b + 1-in dəsi + 3. E, belə deyim, bunlar dövrü operatorlar adlanır, yəni dövr eləyəcək müəyyən qədər. Baxın uşaqlar, e, məsəl 6 d 8-i qoyaq yerinə. Yazıram 6 d 8 = yazıbdı a - 2, yəni 6 - 2 eləcək 4 vuraq a - 2, yəni 4 d 5 + 1, yəni 8 + 1 eləcək 9. + çöldəki 3. Sonra nədir? İndi 4DS4 9-u hesablamalıyıq axı. Təzədən yuxarıda qoyuruq yerinə. Yazıram 4DS9 = yenə DS-də hesablayırıq. Elədir, yenə ki A indi 4-dür, B 9-dur. A - 2, yəni 4-dən 2 çıxsaq qalır 2 və mötərizənin içində də A - 2, yəni 2 DS B + 1. 9-uncu yəni da 1 gəlsə 10. Yenə çöldə 3. Yəni fikir verin uşaqlar. 2DS10-nu da təzədən burada yerinə qoyuruq. A indi 2-dir, B 10-dur yazıram 2 des 10 bərabərdir a - 2 indi 2-dən 2, 2 çıxsa uşaqlar qalacaq 0 vuraq 0 des 10, 10 10 yox o b-nin də üstə bir gəlir 11 + çöldəki 3 indi baxın uşaqlar burada biz bu ifadə də davam eləsə yəni nələrsə yazmalıyıq aşağı nə olur olsun cavabı gətir baxı burada 0-a vuran da 0 eləyəcək bunun cavabı üstünə də 3 gəlsək bərabər olacaq 3-ə. Yəni bundan sonra hara getsə, neçə alsa bizə daxili yoxdur. Onsuz da 0-a vuracaq bu onu. Bunun cavabı olur 3, 2DS10 oldu 3. Gətirib burada yerinə qoyuram 2DS onun yerinə 3 qoysaz. 2-ni 3-ə vuranda bu mötərizəyə vuranda 6, üstünə də çöldəki 3-ü gəlirəm 9. İndi uşaqlar 9 oldu 4DS9-un cavabı. Bunu da yuxarıda 4DS9-un yerinə 9 yazsam 4 dəfə 9, 36 üstünə də bu 3-ü gəlirəm 39. Bu da oldu 6-nın 8-in cavabı. Bizdən də onu istəyirdi. Cavabımız olur 39. Sonra 93-cü sualımızda uşaqlar bizə perimetr sahəyə aid bir sual verilibdi. Belə bir şəkildir. Bunun bizdən sahəsini istəyir, rəngləmişsən. Nə edirik? Qəşəbə bizə verilən fiquru başlayaq balaca-balaca hissələrə bölməyə. Yəni sahəsini tapa biləcəyimiz e, qəşəb fiqurlara bölürük. Məsələn, burdan bax belə bunları bölürəm, lap burdan bölməyə belə-bölək. Aha. Yəni ya düzbucaqlı üçbucaq olsun, ya da oturacağının hündürlüyü məlum olan bir üçbucaq olsun. Bunları bax bu formada bölürəm burdan, bir dənə də belə, məsələn bu xəttimizi də çəkək. Sonra buranı belə bölək. Yəni bunları damalar halına gətirirəm, həmçinin üçbucaqlar halına gətirirəm. Bax belə. Və salam. Onda buradan xəttimizi çəkək. Hazırdır uşaqlar. Balaca hissəciklərə böldük, hamısını gəlin bir-bir sahəsini tapaq, axırda toplayaq. Nizlə, bu üçbucaqımıza baxın. Görürsüz katetləri 2-nin 2-dir. Hə, rəngi dəyişdim. Baxın, iki bu katetdir, iki də bu katetdir. Hesablasaq, yəni sahəsi necə olardı? Katetlərin halısının yarısı. 2 dəfə 2, 4, yarısı olur 2. Sonra bura 1, bura 1, bura 1. Sonra aşağıda 1, 1, 1. Bax bunları yazıram. Bu üçbucaqımıza baxaq. Bunun oturacağı bax burdan bura 2-dir, hündürlüyü isə burdan bura 1-dir. 2 dəfə 1, 2, yarısı olur 1. Sonra bu üçbucağımıza gəlin tapaq. Oturacağı deməli 3 olacaq. Baxın burdan bura neçə damad? 3 damad. Bax burdan bura. Hündürlüyü isə 2 damad burdan bura. 3 dəfə 2 6 yars edir 3. Bunu da tapdıq. Bu üçbucağımız isə 2-nin 2-yətdir. 2 i̇ki dəfə 2 4 yars olur 2. Bu üçbucağımız 2-nin 1-ədir. 2 dəfə 1 2 yars olur 1. Bir də burada belə üç, üçbucaqımız var. Bu da yenə katetləri 1-nə 2-dir. 2 dəfə 1 2 yarısı olur 1. Və salam, indi gəlin başlayaq bunları toplamağa. Deməli, uşaqlar, gəlin toplayaq. 2 üstünə 1 gəlirəm 3, 1 gəlirəm 4 5 7 8 9 10 11 12 13 3 də bu 16 cavabımız olacaq 16. Bax belə. 94-cü sualımız isə uşaqlar, Photoshop e, nümunəsidir. Burada ABCD-ni istəyir bizdən. İndi gəlin baxaq, bunu dolduraq. Burada nə demişdik? Köməkçi vasitəmiz nə idi? Elə bir sətir və ya sütun tapırıq ki, və yaxud əylən bir sətir, yəni bir arcılıq da ola bilər. Orda işarələrin hamısının ağzı eyni tərəf olsun. 4 tana ədəd veribsə bizə, burada 1-dən 4-ə kimi ədədlərdir. Deyir yerləşdirim bura. Həm səth üstündə təşərrühlənməsin, həm də böyük kəsilmə şərti ödəsin. 4 ədəd varsa minimum 3 tana ağzı eyni tərəfə işarə olmalıdır və yaxud belə ola, ola bilər. İkisi belə, biri isə belə. Yəni bunlar davam etməlidir. 1 2 3 4 ardıcılığının düzməli. Məsələn, baxaq görək burada harda var elə bir ardıcılıq. E, bura baxın uşaqlar, bax, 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 bax bura. Görürsüz? Bu Yəni buna 1 desəm, 1 2-dən balacadır, 2 3-dən balacadır, 3 də 4-dən balacadır. Gördünüz nə qəşətlə düzüldülər. Ondan sonra bu sütuna baxın, 2 3 4 var, yalnız 1 yoxdur. Sonra e, bu sətirdə 1-lə 2 yazmışıq, 3-lə 4 qalıb, düzdür mə? Bunların arasındakı münasibətə baxın, sağdakı böyükdür deyir. Ona görə 4 bura yazıram, 4 bura, 3 də bura yazıram. Sonra üçün arxasında görürsüz ikisi də düzülüblər, ağızları da eyni tərəfədir. Bu 2 olacaq, bu da 1 olacaq. Qəşəb, belə düzülürlər. Yuxarıda qalır 4. İndi burada 4 ilə 1 var, 2 ilə 3 yoxdur. B böyükdür deyə 3 buna, 2 buna yazıram. Ondan sonra bu aralıqda 2 ilə 3 yoxdur. Bu səfər bu böyükdür, A böyükdür görürsüz? Ona görə nə eləyəcəm? 3 bura, 2 bura yazıram, həm də təkrarlanmasın deyə yerlərini dəyişməliyəm. Şey Nə qaldı bu sütunda bir dənə 1 qaldı və bu sütunda isə bir dənə 4 qaldı. Və salam hazırdır. Ondan sonra ABCD ardıcıllığı ilə düzməyimizi istəyir. A oldu 3, B oldu 3, C oldu 1, D də oldu 1. Cavabımız olur 3311. Sonra 95-ci sualımıza da baxaq. Deməli uşaqlar, burada müəllimizə şərtlər veribdir. De, Deyir işçilərin hamısı kişidir kişilər ya evli ya subaydır, sonra yalnız evli olanların bəziləri atadır. Deməli uşaqlar, bax biz işçilərin deyir hamısı kişidir, yəni kişilərdən biz şaxiləndirəcəyik bu testimizi. Bunların bir qismidir evlidir, bir qismi subaydır. Yalnız deyir evlilərin bəziləri atadır. Yəni bu evlilər də bölünür, bunların içərisində ata olanlar var. Sonra bizə deyir ki, evli olanların bəziləri ali təhsillidir, yəni evlilərin bəziləri ali təhsillidir. Yəni atalar da ola bilər və yaxud kənarda başqa ali təhsillidə də ola bilər, ata olmayanların çərçəsindən. Sonra deyir ki, bizə ataların bəziləri ali təhsilli deyil, deməli onda bəziləri ali təhsillidir. Və deyir ki, müəllim olanların hamısı atadır və ali təhsillidir. Deməli bu ataların çərçəsində ali təhsilli olan var da, onların da içərisində müəllim var uşaqlar. Müəllimlər yəni ora daxildir bəs salam. Deməli müəllim olmaq üçün nə tələb olunur? Ali təhsilli ata olmağı və bu da həmçinin evli olmağı deməkdir və kişi olmağı deməkdir. Sırf bu mətrimizə əsasən. Yəni biz subaylardan müəllim götürə bilmərik, ali təhsilsiz də müəllim götürə bilmərik, bir də ata olmayanlardan müəllim götürə bilmərik. İndi yəni, bizə deyir, bunların doğruluğuna dair bu hökmləri məyənnəşdirməliyik. Birincidir, doğrudur, sonra sərtdir, uyğunlaşdıraq. Məsələn, Bir də A var. A şərtində deyir ki, subay olanların bəziləri müəllimdir. Xeyr, müəllimlər dediy axı yalnız evlilərdən ola bilər. Bir səhvdir uşaq. A av A şərti şərftir. 2-yə yazıram bunu. Sonra deyir ki, evli olanların bəziləri müəllimdir. Düzdür. Evli olanlardan alınmışdı axı müəllim. Bəziləri müəllimdir. B düzdür uşaqlar. Sonra deyir ki, bəzi atalar müəllimdir. Düzdir. Atalardan alınmışdı müəllim bu şərt deməli C-də düzdür. Sonra deyir bəzi, ayo, ali təhsillərin hamısı atadır. Yo, hamısı deyə bilməzs. Ali təhsillərin bəziləri ata idi. Çünki ümumiyyətlə burada deyirdi axı, evli olanların bəziləri ali təhsillidir, yəni onlar ayrıca ali təhsillər, yəni ata olmayanlar da ola bilərdi. Ona görə bu şərtimizi biz e, səhv götürəcəyik uşaqlar dəni səf kimi götürürük. Yedə deyir müəllim olanların hamısı evlidir. Düzdür uşaqlar. Müəllimlər axı yalnız evlidən alınmışdı. Evlilər ata ata olanlarından və ali təhsil olanlarından müəllim alınmışdı. Bu düzdür. 1 BSI, 2 isə AD oldu. Bu qədər uşaqlar, sağ olun, özünüzdən möğayət olun. Uğurlar hər birinizə.